Sabahınız hayırlı olsun değerli, eski, vefasız da olsa dostlarımız. Vefasızlar ansambla sabahınız her hayır olsun. Her birinizi salamlıyorum. O işte. Necesi? Gel bu tarafa, gel bu tarafa. Otur orada, otur orada. Pozma görüntünü. Bizim verilişte her zaman bizim yanımızda olan İlay Instrumental Ensemble'ın her bir üzvünü salamlıyorum. Bence adlar vefasızlar olsa daha yakışır. Aziz tamaşaçlar, sabahınız hayırlı olsun. Gününüz uğurlu olsun. Gününüz rengarenk olsun söylüyoruz. Buyur Ayşer. Sabahınız hayır olsun. Olsun. Ben de aynı şekilde derim. Gününüz rengarenk olsun. Canınız sağlam olsun. Bize bakın ki ehvalınız yüksek olsun. Olsun. Mikrofon hamsına burada olsun. Hardadı. Qonaqlarımızı işləndən sonra biləcəksiniz ki, bugün nələr olacaq. Zaur, əvvəlcə bir anonsumu deyim tamaşaçılarımıza. Bugün birincisi 2 fevral Gənclər günüdür. Özünü gənc edən hər kəsin bayramı mübarək olsun. Yaşımız neçə olsa belə fərq etmir. İnsan içində ruhən özünü gənc hiss edirsə, bugün onun bayramıdır. Amma həm də bugün ATV-də yeni bir layihə başlayır. Şən Gənc layihəsi. Hansı ki, aparıcılığını mən edirəm. Ayşe Novruzoğlu'ydur. Bəli, bəli, bəli. Bugün tanışlıq mərhələsidir. İlk efir saat 11-də olacaq. Komandalarla tanışlıq olacaq. Amma bundan sonra Şən Gənc. Şən saat Gənc. Saat neçədə? Bugün 11-də, amma bundan sonra hər həftənin 6-cı günü, şənbə günü, axşam saat 22:10-dan etibarən efirlərinizdə qonaq, evlərinizdə qonaq olacaq. Şən efirlə Gənc. Bərabər evlərinizdə qonaq olacaq. Bəli, qonaq olacaq. Hər birinizə, sizə, bütün komandaya, başda Müşfiq müəllim olmaq şərti ilə bütün komandanıza uğurlar arzu edirik. Bir işdəki Müşfiq müəllim var. Bu şəhərdə komandası, Rafael Coşkun var, illərin peşəkarları var. Hər birinizə uğurlar arzu edirəm. Və mən anonsda gördüm, mənim dəyərlim, Respublikamızın xalq artisti, mənim müəlliməm, Afaq Bəşir qızını da orada gördüm. O da orada, bəli. Maşallah, bütün mənə doğma olan insanlar oradadılar. Aysel oradadır və orada qalmağını necə arzulayıram Allahım, necə istəyirəm. O qədər ürəkdən dua edirsən ki, yavaş-yavaş aradan çıxıram. Bir gün gözüm, bir gün canım, zaur, bəsdir. Demək, əziz tamaşaçılar, bu yaxınlarda getmişdim mən Şirvana, Toya. Burada hamı oradaydı. Hər birinin ailəsini də gördüm, analarının əllərindən öptüm. Şirvan cəmatı bizi çox gözəl qarşıladılar. Hər bir nefir vasitəsilə salamlayıram. Totunun övladının toy məclisindəydik. Bugün Totu yox da, Aydar. Ayıb tıxar qardaş. Birazdan nə inəyəcək? Birazdan dünyaya gələr. Bugün Totunun doğum günüdür. Efir vasitəsilə təbrik edirəm Totunu. Totu indi burada yoxdur, amma birazdan olacaq. Klarneti buradadır. Klarneti buradadır. Az günü mübarək, ay Totu. İndi efirdə özünə deyərik də, belə oynamayaq. Lazım deyil. Oynayanlar oynasın, biz oynamayaq. Niyə oynayırıq? Demək, başına dönüm sənin. Kimdir o başına? Çağırım mı səni? Ay, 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 ay. Mən onu çox istəyirəm. Bunu məncə rəngarəng komandası onu çox istəyir. Çünki o bir yerdə varsa, orada bəzilər deyir, şov göstərəm. Şov deyil, sənət göstərir. Çünki aşıq sənət göstərər. Aşıq sənətinlə sevilər. Aşıq bir yerə gəldiyi zaman o məclisi deyək, o efiri deyək ələ alar ki, bunların hamısı sözləri ilə, ifası ilə hamısını ələ alan, sənəti ilə ələ alan. Aşıq, telli gəlir öz ifası ilə buyursun. Gəl, qadan alıb. Çıxdı meydana, bağrımın başında buz oynadı.
Sağ olun. Teşekkür ederim. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Her vaxtınız xeyir olsun. Bura o kadar güzeldi. Size çoxlu çoxlu salamlar getirmişim o tərəflərdən. Bəli. Orada herkes seni izleyir, sizleri izleyir. Verilişinizə baxırlar. Hara getdim, neynədim, nə qaydım. Hamı dedi, telli, səhər dururuq, ancaq Zaurun verilişini açırıq. Görün neynir, nətər eləyir, kimi kimlə nətəri. Yo. Elə şey yoxdur, elə. Yo, istəsə, onu istəyəndə, mən demişəm ki, Zaur, deyir ki, mən sənətdən danışıram. Amma adam da var, deyir ki, Zaur, mən bu sualı verdi, mən biraz belə qıcıq yaradım. Onu mən, yəni, qulaqlarımın şahidi olmuşam deyə, mən burada həqiqətən hər şey realdır, gözəldir. Yəni, burada qurma bir şey yoxdur, hörmətli tamaşaçılar. Həqiqətən, mən Zauru əvvəlcədən elə bilirdim ki, doğrudan burada nəsə qurur. Amma sonra sübut elədim ona. Sonra sübut eləyəndən sonra mən dedim, telli, yox, sən düz düşünmürsən. Çünki burada nə var? Realdır. Ona görə də haçan çağırsan, qaça-qaça, sevə-sevə gəlirəm. Deyirəm ki, bax, aha. Ay gözü göyçəyim, gözün hardadır? Dən salıb saçıma dərdindən belə. Yeriyəm, danışan, ölüyəm sənsiz az. Kim ölər mənim tək dərdindən belə? Tapşır o gözəl gözlərinə ilqara gəlsin. Qoyma ki, ay qara ilqara gəlsin. Ay sel, gələn dərdin Məmməd ilqara gəlsin. Neynər dərdli kəsə? Dərd innən belə. Əzizim elli gəlsin, suları selli gəlsin. Gedin Zaurla ay selə deyin. Bax bu verilişə telli gəlsin. Telli. Ay telli xanım. Yuxudan oyanan kimi bu enerjiyle oyanırsınız, yoxsa yatanda bu enerjiyle yatır. Yatanda da elə enerjiyle, yuxudan oyananda da. Yəni yuxudan oyanırsa, belə gümrah, sabahım xeyir olsun, belə oyanırsa. Bak, yuxudan qalxan kimi deyirəm ki, ay Allah, gözümün qabağına bilirsiniz də ən sevdiyim yeməyi gətirirəm. Ən sevdiyim yeməyi gətirirəm, çox enerjiyle dururam. Deyirəm, indi bu dəqiqə əlim üzmüyüm, qəşəh bir çay içim, sonra da gedim o qəşəh yeməkdən yiyim. Onun enerjisindən mənə çox... Biraz da belə güzgüyə baxıb deyirsiniz, ay Allah bu qızı nə gözəl yaratmışsan, ya Rəbbi. Mən Allahıma minnətdaram, sonra bəzən deyilə deyirəm, atama, anama minnətdaram, Allaha qurban olum, Allah ol desə heç nə. Deyim ki, sizə bir şey olmayacaq desə ki, bir şey yoxdur, olmayacaq bir şey yoxdur. Ona görə verdiyinə şükür olsun. Çox siz də çox gözəlsiniz. Deyirəm ki, səhər-səhər ac qarnına xəngəl başına dolanım. Alıb ələ çəngəl yava, xəngəl başına dolanım. Doğranırsan para-para, bulaşırsan qurutlara. Bir ay oruçduqdan sonra xəngəl başına dolanım. Xəngəl, mən getdim, siz də gəlin. Yox, sabahınız xeyir olsun. Can, nədir? Mən bilirəm ki, ürəyim. Can. Yox, birinci sən bir, aha, mən səni çox istəyirəm. Hətta bütün aşıqlar var, ha. Hamısı qonaq da olur bizim verilişdə. Bəli, bəli. Mən dürüst adamam. Amma mənim aşıqlar arasında ən çox dostluq elədiyim, ən çox danışdığım Sahatlarla, heç bir aşıq deyəm. Ümumiyyətlə, bu sənətdə, bu camiyədə heç kim, müğənnilər arasında belə. Heç kim deyəməz ki, Zaur məndən bir saat telefonla danışır. Bir nəfər də var, amma yox. Amma sən Bir dənə Telli xanımdır ki, iki saat, üç saat danışırıq. Telli yaxşıdır, telli yaxşıdır. Yox, yox, onu deyim ki, çox danışırıq. Bilirsiniz niyə? Çünki çox istəyirəm. Söhbətin yarısını prodüsorumuzdan danışır, yarısını Zaurla. Şəxsiyyətini da çox istəyirəm, sözlərini çox istəyirəm, sənətdən danışırıq, sənətkarlıqdan danışırıq və mənim bugün indiyə qədər efirdə heç bir aşıq xanımın görmədiyi bir hədiyəni bugün məhz Telli xanım görəcək, onu birazdan söyləyəcəm. Amma bugün sənin də, mənim də, rəngərəng komandasının da bir ansambl var, İlay Instrumental Ansamblı ki, totu oradadır da. Elə o totu yadımda qalıbdır da. Deyirəm, Allah, o saat televizor açan gündəm, ayda qoy görüm totu harada oturub, sıraz başlayır sökməyə. Eşq olsun sizlərə, həqiqətən çox gözəl ansamblıdır. Bağışlarda İlay Instrumental Ansamblına, bugün totunun doğum günüdür. Ay, nə gözəl, hansı ildə doğuldun? İlinə qurban olun. Oradadır, gəlir, özü gəlsin. Hansı ayda dilaşdın, dilinə qurban olun. Qaşın üstə çatmayan, sığalına yatmayan, hələ daraq tutmayan telinə qurban olum. Ay ömrün şirin barı, yarı ömürdən yarı, sındır oyuncaqları, əlinə qurban olum. Onda totunu dəvət edək, pro fərqli geyimləndi.
Ay, orada. Güzel, gel bura otur. Sabah xeyir olsun. Gözəl. Təbrik edirik, təbrik edirik, təbrik edirik. Öz doğum günündə fərqli geyimlə gəlib. Ad günün mübarək olsun, Toto. Bir dənə oradan musiqi qısa bir şey olsa da. Ad günün, şad günün, nə bilim nə. Məsəl üçün nə? Birazdan tortumuz da olacaq. Çox sağ ol. Sizdən ötürü. Doğum günün mübarək olsun qardaş. Sən bizim üçün dəyərlisən. Allah razı olsun. Biz səni çox istəyirik. Bunu da bilirsən. Çox sağ ol. Allah toyda vaxtı çox sağ olun siz vaxtı. Təşəkkür edirəm. Toy burdan Şirvana, oğlunun toyuna getdik Şirvana. Yəni vaxtı. Xoş olsun vallahi. Şeir də dedim orada. Doğrudur. Vallahi düz də az oturdum amma möhtəşəm keçdi Şirvan cəmaatı da. Hacqalı cəmaatı. Mən, yox, mən verdim pul. Hə, Allah. Valla, mən pul verdim. Toya pul yazdım, çünki qardaş dediyim adamdır. Mən üçün dəyərli, sən bilirsən. Mən sənin onsuz da ürəyini bilirəm da. Can, başa. Ürəyim var. Aşil, vabşi. Çox sağ ol, Toto. Sağ olun, hoş gəlmişsiniz. Allah razı olsun sizdən. Sağ ol. Qonağımızı çağıraq, bir mahnı müşahiyyətilə burada bir rəqs edək. Nə deyirsən? Olar. Elə Totun da oynadarıq. Toto, gəl bura. Gəl bu tərəfə. Demək, mən hər zaman söyləyirəm, düzdür, alındıra bilmirəm saçımı o formada, hər efirdə də demişəm, hər zaman efirdə olduğum zamanlar deyirdim ki, istəyirdim ki, saçım elə olsun ki, fəzə aşıq fəzə ilə saç kimi daransın. Mən də demişəm, ən yaraşıqlı aşıqdır. Bəli, ən yaraşıqlı aşıqdır, əməkdar müəllimdir. Bəli. Ondan sonra ilk dəfə də biz verilişimizə dəvət etdik və təbrik etdik, doğrudan da dəyərlidir bizim üçün, aşıq. Fəzail gəlir, öz ifası ilə gəlir. Buyursun. Thank you.
Möhtəşəmsiz. Sabahınız xeyirli olsun. Sabahınız xeyir Fəza bəy. Necə gözəl ifadə sabahınız xeyir. Salam. Hələ sizin mahnınızda belə şov göstərib oynayanlar olmuşdur rəqs. Belə. Belə yox, belə yox. Belə olmamışdı. Beləsi olmamışdı. Sabahınız xeyir olsun. Mən çox şadam ki, yenidən gözəl bir doğma insanlarla bizə bu abu hava, bu atmosfera o qədər yaxındır ki, o qədər qəlbimizcə, ürəyimizcədir ki, istən-istəməz dəvət eləyəndə də böyük, yox deyə bilmirsən. Yox nədir, nə yox? Özdəki buna, böyük həvəslə, böyük maraqla, böyük istəklə gedirsən. Çünki harada ki sənə hörmət var, harada ki sənə dəyər verirlər, harada ki sözün əsl mənasında müəyyən bir imkan, şərait də yaradılar ki, həm dolğun şəkildə fikrini izah eləməyə, həm musiqilərini orada çatdırmağa, nəyə görə də ora getməsən. Bir halda ki, bu verilişdə də illərin aparıcısı, hər zaman mən özünə də aparıcı kimi onun peşəsinə də hörmət elədiyim Zahir bəy var burada, çox gözəl Asil xanım var burada və bugün də üzr istəyirəm və bugün də təbii ki, hər zaman öz enerjisindən, öz aurasından, istənilən bir məkanda görürsən ki, haradasa orada negativ bir nəsə var. Telli xanım ora daxil olan kimi 90 dərəcəli bucaq altında tamamilə hər şey dəyişir.
Onu ayrılıqda etmişdi mənim üçün bir dəfə. Efirdən kənar etmişdi, demişdim onu efirdə edə bilərsən. Pilot dedim ki, evet, evet, evet. Bugün neredeyim ki, zorla soğudu. Bugün elədi. Kardeş, özür istedim, bayaq imkan olmadı, reklam düştüler ya. Mən səni də salamlayıram, bugün sənin də doğum günündür. Səni təbrik edirəm, Allah sənə can sağlığı versin. Allah eləməsin, səndən bir xəta başlı versin. Sən... Mütləq şəkildə yanım, belə, maşallah. Eşk olsun sənə, valla. Çok sağ olun, sən belə bizə şərait yaradırsan. Allah sənə razı olsun. Var olasan, çok sağ ol, buyur. Əyləş. Demək, dəyərli qonaqlar. Hər adama o istedad verilmir. Dəyərli qonaqlar və dəyərli tamaşaçılar. Növbəti qonağımızı. Üçüncü saz gəlir. Bəli. Növbəti qonağımızı istəyirəm dəvət edəm, Aysel. Edək, edək, edək. Bəli, olar mı? Ayağa qalxaq hətta. Növbəti qonağımızı dəvət edirik. Öz ifası ilə mı gəlir? Bugün əsil aşıq şovusu görür. Daha doğrusu yarışması, dəyişməsi görəcəksiniz birazdan. Bəli, bəli. Dəyişmə olacaq. Bizə o qədər şov-şov deyiblər ki, sənin də dilinə düşüb. Bugün məhz o haqqda danışacaq. Onu müzakirə edərik. Yəni, burada şovunun... Aşıq ümumiyyətlə, şov mu göstərir, yoxsa sənət mi göstərir? Bu haqda aşıqlardan bugün sual verəcək, cavab alacaq inşallah. İndi isə öz ifası ilə gəlir. Aşıq Avdı gəlir. Musayev gəlir. Buyursun, xoş gəlir.
masalarda ay bay. Ay, sabahınız xeyirli olsun, gününüz uğurlu olsun. Sabahınız xeyirli olsun, mən də sizləri, bütün tamaşaçıları. Hoş gəlmiş Adnan, necəsiz? Çox sağ olun, Allah razı olsun və gözəl qonaqlarımızı salamlayıram. Bugün gənclər günüdür, bütün gənclərimizi təbrik edirəm. Gözəl sənətkar dostlarımızı salamlayıram. Və Totu qardaşımız bir xeyli olar ki, bizim kəndimizdə olmuşdu. Onu da bizim elimizin, obamızın adından, öz adımdan təbrik edirəm doğum günü. Var olasınız. Adım əlim, özünüzü gənc hiss edirsiniz. Niyə hiss edilmirəm? Neçə yaşındadır ruhunuz? Aşıq hansı yaşda olursa özünüz gəncdir. Ruh yaşınız, özünüzü neçə yaşda hiss edirsiniz? Vallahi. O önəmlidir. Yox, şəxsiyyət vəsiqəsində olan yaşdan danışmıyor. O rəqəmdir. Siz burada neçə yaşında hiss edirsiniz? 28-29. Ay maşallah, nə yaxşı. Neçə dedin? 28. Məndən də cavan yox da. Yoxlaya bilərik. Necə? Sən neçə yaşında hiss edirsiniz? Qalxa bilərik, uzaq yol qaça bilərik. İnan ki, yox, burada necə yoxlaya bilərik? Burada sənətlə, ancaq sənətlə. Və məndən necə yoxlaya sənə? Zar, sən neçə yaşında hiss edirsən ki özünü, sən dedin məndən də? Mənim şəxsiyyət vəsiqəmdə... Yox, özündən danışıram. İnanın Allah'a, mən daha böyük hiss edirəm özümə. Doğrudan. Çünki mən bütün uşaqlığımı, bütün gəncliyimi elə bilirəm ki, 7 yaşında bitirmişəm. Ona görə, bəli, ona görə düşünürəm ki, mən gənc deyiləm. Amma insanları o qədər çox sevirəm ki, Allahın yaratdığı varlıqları o qədər çox sevirəm ki, mənfisi ilə, müsbəti ilə sevirəm. Amma bu damarlarda hər zaman söylərəm, evi bir aşıq sənəti axır məndə. Yəni, mən aparcı olmasaydım, əminəm ki, gedib aşıq olardım. Doğrudan. Sazib, o qədər çox sevirəm. Ay, Telli xanım, mən tam səmimi söyləyirəm. Deyirlər ki, ay, gənclər falan aşıq sənətini sevmir. Çox başdan əqə yalandı, absurddur. Çünki hər bir Azərbaycanlı aşıq sənətini, sazı sevir. Çünki o da deyir, amma yaxşısını. Biz yaxşılarını tərəfləmişik də bugün. Yox, bu yaxınlarda mən gördüm, burada birini özürəm. Mikrofona danış, mikrofona danış. Buyurun. Abdubay, buyurun. Əyləşin. Digər qonağımızı da dəvət edəcəyindir. Birazdan növbəti qonağımızı da dəvət edəcək, amma ona qədər söyləyim ki, siz rəngarəng səhər verilişinə, Badam Klinikasının və Nur Göz Mərkəzinin həkimi, oftalmoloq cərrah Gülşən Dikmənin baş sponsorluğu ilə baxırsınız. Gülşən Dikmən Dünya və Avropa Çəpgözlük Asosiasiyasının üzvüdür. Çəpgözlük probleminiz varsa, gözünüz zəif görürsə, bütün məsafələri mükəmməl görmək istəyirsinizsə, eynəkdən azad olmaq istəyirsinizsə, onda Gülşən Dikmənə müraciət edin. Bir də söyləyim, Badam Klinikasında Nur Göz Mərkəzində İcbari tibbi sığortayla mirvari suyu əməliyyatı, yəni katarakt əməliyyatı, müayinəsi, əməliyyatdan öncə veriləcək analizlər hər biri ödənişsizdir. Və bu əməliyyatda da sözsüz ki, Amerikan istehsalı olan linzalardan istifadə olunur. Bir də onu söyləyim ki, bu bir neçə saatdan sonra Nadir Qafarzadə gözlərini əməliyyat etdirəcək, məhz Gülşən Dikmənin yanında, yəni Gülşən Dikmən tərəfindən əməliyyat olunacaq. Allah şəfa versin, söyləyirəm. Nadir Qafarzadə, bəli, eynəkdən azad olmaq üçün Nadir Qafarzadə müraciət etdi oftalmoloq xanım olan Gülşən Dikmənə və bugün azad olacaq inşallah. Sonra elə ilk bizim verilişdə də rəngərəng səhərdə də qonaq olacaq, bunu da deyim, biləsiniz. Buyur Aysel. Nur Mobilya Mebel Fabrika haqqında da deyim ki, əziz tamaşaçılar, endirimləri və kampaniyaları bitmək bilmir, sizə xidmət göstərməyə davam edir. Funksional göz oxşayan rahat mebelləri cibinizə uyğun qiymətə haradan əldə edə bilərsiniz Nur Mobilya Mebel Fabrikindən. Nə edirsiniz? Pulunuz yoxdur, amma dəyişmək istəyirsiniz mebilləri, gedirsiniz Nur Mobilyaya, mebilləri seçirsiniz, 6 aya böldürürsünüz, heç bir faiz ödəmədən hissə-hissə ödəyərək əldə edə bilərsiniz mebilinizi, alırsınız indi pulunuz yoxdur, 2 ay sonra ödəyərsiniz, heç bir problem yoxdur, deyir Nur Mobilya Mebel Fabriki və yaxud da pulunuz var, amma qənaət etmək istəyirsiniz, 1990 manata sizə göydən düşmə cehiz kampaniyası təqdim edir ki, həm ailə qurmaq istəyən gənclər, həm də evində əşyalarını dəyişmək istəyənlər üçün yataq və qonaq dəstini 1990 manata sizə təqdim edir. Nur Mobilyaya gedib yaxınlaşıb, həm yerində baxa bilərsiniz, həm də
Instagram səhifəsində. Və onu söyləyim ki, təkcə bu endirim Nurmobilədə deyil, həm də mən bu gün eşitdim ki, Las Vegasda 50% endirim var. Çox sağ ol, mənim yerimə dediyin üçün. Bəli, geyimimə görə hər zamanki kimi Las Vegasa təşəkkürümü bildirirəm və bildirim ki, xanımlar 50% endirim, xəstəyəm üzrünü say, 50% endirim var, zaur mənim əvəzimə dedim. Gedib əldə edə bilərsiniz. Mən də geyimə görə Bissiyə təşəkkürümü bildirirəm. Sözün əsl mənasında Bissin geyimlərini geyinəndə, arada sırada öz geyimlərimi geyinəndə bir narahat hissəyirəm. Və hər zaman da mənə deyirlər ki, Bissiyin geyimlərini geyin. Çünki efirdə daha yaraşıqlı görsənirsən, özüm ekranım baxa-baxa doya bilmirəm. Bissiyə təşəkkürlər, səndən yoxdur. Təşəkkürlər Bissiyə. Və Telli xanım. Başına dönüm, baxın, yanvar ayının birindən bugünə qədər, ta bugün fevral ayının ikisidir, heç bir söhbət olmadan keçib rəngarəng səhər verilişi. Niyə? Səbəbi var. Dəvət etdiyin qonaqlar hansısa bir söhbətin olmasını istəməyiblər. Baxın, mən sizin kimi, baxın, hər dörd qonağıma şamil edirəm bunu. Sizin kimi sənətinə hər zaman əziyyətinlə, hansısa qalmaqallarla yox, söz söhbətlərlə yox, sənətlə gündəmə gələn, sənətlə sevilən, sənətlə xalqın sevgisini qazanan insanlara söz söhbət eləyib o xalqın gözündən, o tamaşaçının gözündən özümüzü salmarıq. Halal olsun, heç olsun. Əhsən sən. Var, əsla. Var kimsə sənəti də var və yaxud da sənəti də yoxdur. Bu başqa bir məsələdir. Buna mənim qarışacağım bir mövzu deyil. Amma adam hər zaman şov, söz, söhbət edirsə, mən də o adama baxırsam, mən bu dəqiqə Telli xanımla necə durum, misal deyim, skripkadan danışım. Sazdan, skripkadan necə danışım, deyə Heydar ifa eləyirik. Mən sazdan danışmalıyam, sizin sənətdən danışmalıyam. Bir də ümumi söhbətlər ola bilər, çox haqda danışa bilərik. Amma hər kəsin öz sahəsinə görə sual vermək lazımdır. Fəzai bəl, birdən ikiyə və yaxud da və sizə sizin mövzunuz deyil, sizə aşıqdan, bu sənətdən, bu haqda hər zaman danışırıq və elə də danışacaq. Mən elə başa düşürəm ki, Zahar, mən sənin o sözünə bir balaca təkam vermək istəyirəm. O ipucunu qonağın özü verirsə, siz də tutursunuz o ipdən, başlayırsınız yavaş-yavaş çözələməyə. Bəli, bən indi. Bir dəqiqə də. Yox, elə də deməyək, yerə də çırpmır. Yəni, hər şey insanın özündən asılıdır. Bəli. Və çox gözəl qeyd elədin, Zahar. Yəni, biz bu sənətə çox böyük zəhmətlə, nəziyyətlə, mən keçən dəfə səhv eləmirəm sizin verişinizdə dedim. Mən üzr istəyirəm çox, Fəzai bəy.
gümüş kemer belindedir, gümüş kemer belindedir. Beden tüne naz eyleyir, beden tüne naz eyleyir. Naz eyleyir, naz eyleyir, naz eyleyir, naz eyleyir. Beden tüne naz eyleyir, beden tüne naz eyleyir. Teşekkürler. Telli sağ ol Ayten. Sağ ol. Sağ ol. Sağ eləsin. Elman müəllimi də burdan salamlayırıq. Biz de salamlayırıq. Bəli. Allah canını sağlam eləsin. Gör nə qədər bu şeir. Bəli. Bu mətn, bu poeziya nümunəsi nə qədər gör sevildi ki, artıq o Şakir gözəlləməsi üstündə Elman müəllimin bu şeiri artıq neçə illərdir ki, hətta çox yerdə deyirlər ki, bir əhliman gözəlləməsi, əhliman gözəlləməsi, həqiqətən. Sənətkardır çünki, doğrudan da ustad aşığımız, efir vasitəsilə də salamlayıram, dəfələrlə də bizim verilişdə qonaq olub, məni çox istədiyini hər zaman söyləyib, mən də çox istəyirəm aşığımızı. Buraya sən nəsə demək istəyirdin? Yox, üçün sən qulaq asırdın. Unutmamışıq, cavabları hər bir aşığımızdan alacaq. Amma indi növbəti qonağımızı istəyirəm dəvət edəm. Özü ifası ilə gəlir, düzdür zəhv? Bəli, Moskvadan gəlib. Bəli, öz ifası ilə gəlir. Şahin Məmmədov gəlir. Buyursun, xoş gəlib. Sabahınız xeyirli olsun. Sabahınız xeyir olsun. Moskvadan mikrofonu yaxın tutun zəhmət olmasa. Nə vaxt gəlmişsiniz Moskvadan? Yəni 3 gün bundan qabaq gəlmişəm. Gəldim burada. Ad günümü də burada qeyd elədi. Oy, təbriklər. Nə vaxt ad gününüz?
Ayın 30-u oldu. 30-u oldu. Alacan sağlığı versin. Dünya Azərbaycanlıları salamlayıram. Var olası. Mikrofonu yaxın tutun zəhmət olmasa. Nə qədər Rusiyada, bütün nə, haradasa, nə qədər dostlarımız var, hamısı salamlayıram buradan. Orada işte toylar, bu toyda idarə olunan musiqilərin hamısını siz idarə edirsiniz, əlinizdədir. Nə məsələdir? Yo, ona görə mən 25 ildir oradayam. Bəli. ona görə... Məsələn, mən birini görsən çağırıram, onun dostu var, onun dostunun dostu var, hamısı belə-belə, maşallah, bir dəqiqə Azərbaycanın bütün musiqisi, hamısı Moskvadadır, oh. Allah bizim millətə toy qismət eləsin. Amin. Harada olursa olsunlar, amma qoy toy bayram olsun, Allah can sağlığı versin. Amin inşallah. Bir qarmon ifası səslənsin mi? Hətta bildiyim qədərli Aylar əks olacaq. Bəli, düzdür, nəvənizin adına, bəli. Nəvənizə bəstələmişsiniz, öz bəstəsi Şahin bəy. Bu rəks işıqızı görməmişdi, indi şu Allahın mümkünün, nəvə var. Onu da padarka elədim ona da, bir dənələr var. Ay maşallah, onda ha. Buyurun. Ay, böyük qız olsun. 28-16 gündür, sağ olun, sağ olun. Böyük qız olsun. Təşəkkür, bunu verin mənə. Aylar əksi gəlir babasından nəvəsinə hədiyə. O da Moskvada yaşayır. Hamımız Moskvada yaşayır. Maşallah. Bu o toylar olanda bizdən buradan peşəkar musiqiçilər var, deyin biz də. Buradan kim gedir, ora dəstək olur hamısına, sağ olsun. Can, şey. Var olsun. Olsun. Var olsun. Onda səslənsin mahnımız. We'll be right back.
Teşekkürler, buyurun. Buyurun Şahin Bey, gəlin eləşin. Hoş gəlin bura, bak armonumuzu da. Uzaq, ay bugün masamızın üstünde necə rəngarəng oldu? Sazlar, qarmonlar. Buyurun, kesin oraya eləşin. Sən də klarneti gərək gətirib qoyardın Totu. Gətir zəhmət olmasa. Totu, bir dənə nağara gət. Bir dənə nağara. Ya, nağara ifad ciddi. İçər orada. Ya, elə orada, orada lazımdır. Orada. İndi Şahin bəy deyə mənim qarmonun üstünü niyə klarnet qoyursun? Ya, klarnet elə qarmon var, qardaş var, belə baxan. Mikrofona, Şahin Bey. Yalnız mikrofona danış. Yine sizler de hoş gördük. Allah sana salamat eylesin. Hamımız yani tanınmış insanlarsınız. Sağ olun, sağ olun. Siz de sağ olun. Bugünle efirde ile hamımız bir yerde. Totu sana da tebrik ederim. İki gün benden sonra olmasan bu da güzel gündü ki hoşbaxtlı bir günler burada. Bilirəm, olacak. Helen bura 101 gül gelip. Mənim için gelip. Birazdan bura gələcək. Mənim üçün gəlir. Bir yerdə, deyim biləsən, Aysel xan, bir yerdə Telli xanım varsa, əsla sənə 101 gül gəlməz. Telli xanım. Mən də tamaşaçılarımdan istəyərəm. Mənə də 101 gül göndərin. Vallahi 101 gül gəlib. 101. Yəni biləsiz ha, hələ özdə, mənə gəlmir. Özdə o 101 gül elə belə, yəni hansısa gedib yerdən dərilməyib. Ax çəmindən gəlib. Yəni bu başqa bir şeydir. Birazdan, birazdan o güllər burada olacaq ki, burada da. Deyəcəm daha Köylü xan, ne olub? Sizin nəyinizə alaq, demirəm. Mən o gülə baxsam biləcəm onu. Deyir, ah, çəm göndərməyəm. Yo, yo, ah, çəm göndərməyəm. Onu göz vurur Rəzay müəllim mənə. Ya, ay, Köylü xan, güldən nə biləcəyiz ki, kim göndərir? Bəli, mən biləcəm. Yəni, bir adam var ki, eyni rəydə güllər göndərir, yoxsa? Yo, yəni ki, baxacağım da indi o gülə. Bayaq mənə deyir ki, 100-ə qədər olanı bilmirəm. Amma 100-dən sonra kim göndərir, onu bilirəm kimisi. Özü deyir, da bilmirəm də. Abba, indi zavur, dedin ha. İntizarda saxlayırsan, insanları. Elə siz də intizarda qalın. Tamaşaçılar da intizarda qalsın. Ümumiyyətlə, adətən mən düşünürəm ki, aşıq telliyənə qədər hədiyə. Hədiyələr çox verilib o heç. 101 gül neçə dəfə verilmiş olar? Bir dəfə veriblər mənə, amma çoxdan. Bir dəfə də Nanə xanımın verilişində çox möhtəşəm gül. O 101 gül olmaz. Bilmirəm nə qədər idi o, amma... Hə, orada var, YouTube-da da var o. YouTube-da, yo, yo, mən baxmışam ona, 101 deyil, aldadıblar səni. Olar, olar, olar olsun, olsun. Yo, yo, 50-nin üzərində idi, amma 101 deyildi. Yo, bax, Nanə xanım da, digər verilişlərdə, ATV-nin bütün verilişlərdə, məsələn, siz də ATV-yə doğmasınız, ATV-nin verilişlərinin aparıcılar da sizi çox istəyir, siz də onları çox istəyirsiniz, biz bilirik bunu. Çünki ATV ilə sizin doğmanınız, verilişlərinin doğmanınız tamam başqa. Bəli, mən ATV-də, bəli, əvvəl verilişlər var idi, indi o verilişlər yoxdur. Həqiqətən, bunu heç bir fakt, yəni dana bilmərəm. ATV, həqiqətən, təşəkkür edin, çox insanların tanınmasında, bəli, həqiqətən, xüsusi bir rol var, o cümlədən də mənim. Bəli. Mən bunu dana bilmərəm, həqiqətən, hətta Dilara Əliyevanın vaxtları çalçağı verir. Çalçağı verir, bəli. Ondan, yəni ki, mən ATV-yə çox minnətdaram, həqiqətən, mənim üçün çox doğmadı. Mən bura gələndə elə bilirəm ki, öz evimizə gəlim. Var olasınız. Abdu bəy. Bəli. Artıq suala cavab vermək lazımdır. Eyni sualı istəyərəm Şahin cavabda, Şahin bəy də cavab versin. Aşıq sənəti. Hər zaman deyəndə aşıq sənəti deyirik. Aşıq sənətini göstərmək önəmlidir, yoxsa şovsunu göstərmək önəmlidir? Birinci, insan özünə hörmət eləməlidir. Özünə hörmət eləyirsə, sonra o sinəsinə götürdüyü saza hörmət eləməlidir. Saz bizim ulularımızdan gəlibdir. Sazına, özünə hörmətin varsa, sənin özünə hörmətin olacaq insanlar içində, sazıyın da, sənətiyin də. Şov nə göstərə bilərsən? Məclis səhnədə əyləşibdir, saza qulaq asır. Bəli. Sən orada sənətini göstər. Birini orada kövrəldə bilərsən, birini biraz da bağməzə söhbət eləyib güldürə bilərsən. Yəni, məclisə gəlib sənsən. Biri rəqs eləyə bilər. Ola bilər, bir ruhani oynaya bilər. Əsil aşıq sənət orada işləyir. Bəli. Yoxsa indi sazdan nə şov cətin əlaq? Mən sazın şovsuna... Sazdan 9 barmağı bağlayıb, bir barmağına da çala bilərsən sazına, bacı burada.
Yox, nə saz bir barmaqla sallası deyil, nə onun pərdəsini kəsib. Adam var, 10 barmağı var, heç bir barmaq kimi çalamıyor. Hə, o da var, hə? Adam var ki, adamların aşıdır. Sazı götürüb başının üstündə ifa eləmək. Danışır, danış, danış. Sazda müəyyən bir, belə deyim, şov göstərmək bu saza hörmətsizlikdir, yoxsa necə? Bu, ümumiyyətcə, saza hörmətsizlikdir, saz sevərlərə hörmətsizlikdir. Sazı duyan insan, sazı bilən insan o şov göstərənin nə sazının nə özünə hörmət eləmir. Ola bilər 5-3 manat qazanarsan, mən ona qarışmıram, Allah üçün avant eləsin. Ancaq əsl sazdan söhbət gedirsə, o şovu, tutaq ki, mən eləsəm, vallahi məni belə daşqalaq eləyərlər, əməlli başlı. Çünki mənim həddim də yoxdur, eləyəm, mənim köküm bundan yoğurluqdur. Bizim evimizdə, ailəmizdə, yəni mən ustadların yanında olmuşam, o ustadların ruhu, Ələsgər babamın ruhu bağışlamaz onu. Çünki bu saz sənəti elə bir sənət ki, bunu duyan bəlkə 40 dərəcə istiliyi olsa, ona qulaq assa, ruhu olsa onu, onun o istiliyi düşəcəkdir. Onun ruhu yoxsa elə belə, saz oynasın, mən də bunun cibinə bir 50 manat qom, 100 manat qom, bu boş şeylər, gəl gedər bir şeylər. Avda, bax, düz dedin onu ki, həqiqətən sazla şogu ola bilər, düz deyirsən onu, bir nə qədər pul qazana bilərsən, amma saz göstərə bilərsən, iş o, amma deyə bilmərsən ki, məndən yoxdur, belə şey yoxdur, deyir ki, axı çaylarını simlərin üstə, yağdır sevincini qəmlərin üstə, dəm gətirən şirin dəmlərin üstə, duyğusuz ürəkdə nə bahar, nə yaz. Yaxşı ki, sən varsan, ay sədəfli saz. Qalxıb şəhər könlüm meyli kəndədir, xəyalım yaylaqda göyçəməndədir. Özüm göyçədə yox, göyçəməndədir. Hər yanı gəzməyə ömür də çatmaz. Yaxşı ki, sən varsan, ay sədəfli saz. Səni Koroğlu tək ər nigar bilər. Qədir qiymətini hər nigar bilər, valih nə deməkdir, zər nigar bilər, odunu görəndə çəkilər, ayaz, yaxşı ki, sən varsan, ay sədəfli saz, axıb dərələrdən sellənə bilməz, zəlimxan durulub lillənə bilməz, dayanıb bir kəlmə söz deyə bilməz, quruyar yanında ilhamı dayaz, yaxşı ki, sən varsan, ay sədəfli saz, o qəlbi dayaz olan adamlar deyə bilər ki, sən şov göstərə bilərsən, deyirsən ki, məsəl üçün, bəzən zar, deyir ki, mən aşıqam da, aşıqlıqdan danışır, sual verir. Adam sənətdən danışır, o deyir ki, zatən ki, adam özü deyir ki, mən aşıq deyiləm. Zaur ona... Bütün demonlar qonaq olan, sizdən başqa bütün aşıqlar, Zülfiyyə xanım bildiyini tam aşıq olmadığını dedi, o heç, indi o biraz təvəzzükarlıq da elədi orada, biraz siz elədi. Cıqatəy xanım da burada dedi ki, Telli xanım əsl aşıqdır. Dostan da bilir. Aşıq Namik dedi, mən yarı aşıqam. Dedi, mən yarı. Mübariz də dedi ki, mən də yarı aşıqam. Mən əsas dedi, saz ifasıyam, amma aşıqlıq sənətindən bilirəm. Ay sağ ol, aşıqlıq sənətindən bilirəm nə? Onda aşıqlıq sənətindən bilir. Dinən ki, gəlsin bir dənə mənim üçün Kərəm Köçdü çalsın, oxusun. Kərəm Köçdü havasını çalsın, oxusun. Bilirmi? Yəni, bilməz düşünürsünüz. O deyir ki, mən şov göstərim. Zatən adam özü deyir ki, mən aşıq deyiləm. Bunu boynuna alıbdır ki, mən aşıq deyiləm. Sizsə ona sual verirsiniz ki, filan aşıq nətəridir? Aşığı, əsl aşığı... Aşıqdan soruşmaq lazımdır. Aşıqdan soruşmaq lazımdır. Sən şovmenindən soruşa bilmərsən ki, o deyir, mən şov göstərirəm. Və yaxud, nə bilim, mən pərdələri kəsirəm. Eləyə bilərsən, amma zaur sənə aşıqlıq sənətindən soruşaq. Zatən ki, mübarizi də buradan salamlayıram. O, indi belə deməyək ki, bir başqa bir kanalda, indi o kanal yoxdur, onu dəhşətli dərəcədə, özü də yaxşı-yaxşı bilir ki, biz də oradaydıq, aşıqlar var idi orada. Mübarizi dahi nə bilməyə, ağ yüdülər, qara sərdilər. Kim? Kim? Hər kəs hamımız oradaydı, hamımız da. Dedilər ki, nəm, o belə filan. Amma mən yenə mən. Tərəfini. Mən onun tərəfini tutdum. Buradan mübarizdə baxırsa da, yenə deyirəm, əgər həqiqəti danışan adamdırsa da, boynunu alardan, ki, hə. Hətta o verilişdən sonra məni özü yığdı, anasını da əllərindən öpürəm, bağrıma basıram, anası da danışdı ki, qızım çox sağ ol, mübarizin bir dənə tərəfini tutan sən odan, hətta mübariz mənə dedi ki, Telli, çox sağ ol, hər kəs mənim əleyhimə danışdı, amma sən mənim tərəfimi tutdun, o söhbət yoxa, o deyir, cin ayrı şeydir, şeytən ayrı şey, sənin kişiliyinə, mədəniyyətinə, aləmə, planına, bunu heç kimin ümumiyyətlə, nəinki mübarizin haqqı yoxdur, nəsə desin. Həm də mən sənə bir söz deyim ki, mübarizin
o əli də var ha, yəni ki çox mərddir, açıq ürəyi var, kiməsə nəyisə hədiyyə də eləyə bilər. Yəni, onun nəyindən qiymətindən asılı olmayaraq mən bu tərəfini də deyirəm. Hansı baxımdan belə tərəfini tutdunuz? Bu tərəfindən ki, yəni adam deyir ki, hamı onun üstünə gəlir ki, sən aşıq deyilsən, sən sazı bilirsən. O da deyir ki, orada deyir ki, mən aşıq deyiləm, mənim öz yolum var. Mənə qulaq asan assın, asmayan kanalı çevirsin. Bunu adam... Belə demir, deyir ki, kimsə gəlirsə, varsa gəlsin mənə. Yox, kimsə gəlir, sən ona görə demir. O deyir, yəni ifada, ki, mən ifada. İfada. Saz aşıqlıq sənətində demir. Əgər varsa... Saz ifasında. Aysa o, saz ifasında. Misal deyirəm, indi siz xanımsınız. Avdı bəy, siz ifasında onun yəni qarşı-qarşıya gələ bilməzsiniz ki, mübarizə. Vallah, mən aşıq kimi sırf aşıqdır. Kim istəyir aşıq kimi qarşı-qarşıya gəlmişəm, gəlməkdə də hazıram. Hər kəs bilir. Hətta hər kəs bilir ki, Ramin var, aşıq Ramin. Bəli. Mən demişəm, deyirəm də altından da belə qolumu yenə çəkirəm. Ramin qədər yüklü çox dastan bilən. Bizdə olubdur o. Bəli, sizdə olub. Təşəkkür edirəm. Mən demişdim, siz çağırmışdınız. Yəni ki, heç bir aşıq, yaxşı mübariz. O gün deyirsən mənim qabağıma, yaxşı Ramin də gəlsin, otursun, saç çalsın, sənə aşıqlıq sənətindən danışdın. Sən eləyə bilmərsən. Zaten sənin öz yolun var. Şou göstərirsən. Amma demək ki, Avdı bəylə Mübariz bəy ifa etsələr. Bəli. Yəni, kənardan bir aşıq kimi, Fərzana mənim bir pedagog kimi, müəllim kimi, Telli xanım bir aşıq kimi, bu işi, bu sənəti bilən insan kimi, yəni kim qazanar düşünürsünüz? Sırf aşıq kimi? Bu saz məncə... Saz... Demir mən aşıqam, demir mən saz ifadəsiyam. Mən qulaq asıram, yaxşı maraqlı bir burada polemika gedir. Bilirsin nə tərdi? Sənət başqa şeydir, şov başqa şeydir. Ay, sağ ol, mən də onu deyirəm. Tamam, fərqli-fərqli bir şeydir. Boks başqa şeydir, yəni, güləşməyə başqa şeydir. Çatdım, necə deyim. Tamam. Bax, biri var ki, belə deyək, instrumentalist. Bəli. Yəni, bu kişi, məsəl üçün, Toto, instrumentalistdir. Bəli. Şahin qardaşımız instrumentalistdir. İnstrumental şəkildə aşıq musiqisi olsun, xalq musiqisi olsun, bəstəkar musiqisi olsun, nə bilirəm, Avropa musiqisi olsun. İnstrumental şəkildə onu dinləyəcəyə, tamaşaçıya sən çatdırmalısan ki, bax, mən burada nələr elədim. Amma şov başqa şeydir, qardaşım. Barmağında instrumentalist burada göstərmir. Barmağında göstərir ki, mən burada nə modulyasiya elədim, haradan düşdüm. Bu deyil, mən barmağından belə-belə eləyirəm. O başqa şeydir. O termodur, o termo. Ona termo deyirlər. Yox, saz elə bir incəlis bir şeydir. Vəsəl, vələ. Yüz istəyirəm, Avdu. Yəni, yenə deyirəm, sənət başqa şeydir. İndi bizi burada, təbii ki, tamaşaçılarımız izləyir. Saz publikası da ola bilər, saza aidiyyatı olmayan da publika ola bilər və ola bilsin ki, müəyyən mənada çaşqınlıq ola bilər, düz başa düşmək. Yenə deyirəm. Yox, biz burada heç kimi hədəf nöqtəsi seçməmişik. Obyektiv söhbət gedir. Sənətdən söhbət gedir, əziz qardaşım. Tutaq ki, mükəmməl bizim klasik aşıq havalarımız var da, məsəl üçün, klasik aşıq havalarımız var. O klasik havaları, məsəl üçün, indi bəlli məsələdir ki, elə havalar var ki, məsəl üçün, itib gedib, elə adam var, onu bilir, elə adam var ki, onu bilmir. Amma bugünkü gündəmdə olan və bugünkü günümüzə gəlib, zamanımıza gəlib çatan sənəti birinci göstərmək lazımdır. Bax, belə bir sual yaranır. Sonra adama deyirlər ki, məsəl üçün, qardaş, indi bir şey ifa elə, mən ona qulaq asım. Feyziyab olum. Aydındır mı? Musiqi var, biri bura işləyir. Bir dəqiqə, musiqi, biri var musiqi, ruha qida verəm, biri də var ayağa işləyən musiqi. Bizə bura lazımdır. Mənəviyyat musiqisi lazımdır, insanı düşündürəm. Çünki, bax, mən yeri gəlmişdən deyim, bax, biz həmişə nə danışırıq? Deyirik ki, saz Türk xalqının Türk millətinin ant yeri olub, müqəddəs olub sazınız. Bəzən deyirlər ki, nə var ki, orada metaldır, nə biləm, ağaçdandır. Qardaş, Quran bizim üçün niyə görə müqəddəsdir? İçindəki yazılara görə. Tanrı tərəfindən Peyğəmbərimiz nazil oldu, qısa danışıram. Bu saz da, bu alət də Türk millətinin mahiyyətidir, xarakteridir. Nəyə görə bəs Dədə Qorqud filmində bizim kitab Dədə Qorqud, 1300 il bundan qabaq yaranmış böyük bir eposumuz, hansı ki Avropa ölkələrində, Dresdendə, Vatikanda o nüsxələri saxlanır. Nəyə görə bəs filmdə də deyir ki, sənə ant verirəm müqəddəs
qopuza. Aydındır mı? Deyir müqəddəs qopuza. Deməli bu bizim üçün müqəddəs olub. Ona görə də biz bunu bu sizindir, biz buna nə qədər hörmətsizlik eləyiriksə, inandırım atamıza da, anamıza da, nəslimizə də, kökümüzə də bir o qədər hörmətsizlik eləyirik. Onda bir dənə ifa anasızdan. Zar bəy. Hansı nüanslar hörmətsizlikdir? Baş sarıteli mən hər zaman bilirsiniz ki, çox sevirəm bu. Xüsusi sənin üçün bunu zaps eləmişəm. Doğrudan. Vallahi hə. Onda səslənsin. Thank you.
daş düşür. Əsli yanır gözdən qəlbə yaş düşür. Ərzurumun gədiyinə qış düşüb. Lələ köçüb talana bax, talana. Heç bilmirəm fikri harda qalıbdı. Hansı güldən canda zədə qalıbdı. Dirsək dizdə əl çənədə qalıbdı. Xəyallara dalana bax, dalana. Əsrlərin yangısı var canında. Hamıdan çox kərəm qalıb yadında. Ay Zəlimxan, külə dönsə modunda. Deməsinlər, yalana bax, yalana. Eşq olsun Fəzay, eşq olsun. Bir aşıram, əlimdə bir hələ sazım. Yerə göyə sığışmıram, sən gələndə dilə sazım. Məclislərdə yoldaşımdır, mənim ürək sirdaşımdır. Əzizimdir, qardaşımdır, xidmət edər, elə sazım. Aşk kərəm durma fəslə, sən bu eşlə, bu həvəslə. Qaldır misri zəncir üstə, sən də yüksəl zilə sazım. Yeah.
Çok sağ olun, teşekkürümü bildirəm ama eyləşməyin. Bu neydi? Mən indi istəyirəm ki, bak ifa elədiniz. Əla. Burada bir sənət gördülər tamaşaçılarımız, musikçilərimiz maşallah o kadar çok... Diyana bilmirlər. Məndən çok danışırlar burada. Allah korusun onlara. Mən indi istəyirəm ki, bir-birinizlə şeirlə bir değişmə olsun. Baş üstə. Onda buyurun. Çox sağ olun Şahin bəy və Totu. Totu. Sizdə şeir olmadığına görə sizi yerinizə qədər. Demək 7 dəqiqəmiz var. 7 dəqiqədən sonra qısa bir reklamlar Fəzai olacaq. Fəzai bəy mikrofon lazımdır. Mən verə köməklik eləyəcəm Fəzai bəy. Bəli. Şeirli değişmə. Ha, şeirli sazdı, sözdü bir değişmə olacaq burada. Hazırsınız? Bəli, bəli. Buyurun başlayaq. Efirdə ya biz indi. Bəli. Başlayaq. Mənim ilə cəng etməyə Folaqdan bir can gərək Aşıqlıqda kamil ola sözdə pəhlivan gərək Yığla arif məclisi haqq adalət seçilə dolanıb gərdiş etməyə Bax belə meydan gərək Açaram söz xəzinəmi hər kim olsa bir xəbər başa düşməz mənasını Hər saz tutan körpələr Zəhmimdən bağrı çatlayar Gözlərinə qan gələr Eşidəndə sorağımı Oradan keçəyən gərək Məclisimə gələn aşıq Halın yaman hal görünür Xətirinə kimdə ifdi Gələndən yanaqların al görünür Əkbər dərindədir Ağlı huşu sərindədir Ay zaur Məhəbbəti yerindədir Sadəcə biraz saçı Çal görünür Mən zalalam dara düşsəm Yetmədə imdadım var El içində hörmətim var Şöhrətim var adım var Aşıq avdı kimi Kamil bir üstadım var Məclislərdə dövran edib Dər salam ondan gərək Deyim sən al boynuna Abdı, de ki sevirəm səni Azara şey Necə Necə alın boynuma Mən səni sevmirəm ki Gəl dost kimi oturaq Dərdimi deyim sana Sevmək belə mi olur Mən səni sevmirəm ki Vay, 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 vay Ağlayıram yaşımla yanağımda olursan Gülürəm gülüşümlə dodağımda olursan Baxıram həm sağımda Həm solumda olursan Sevmək belə mi olur Mən səni sevmirəm ki Gecələr ay görünür, ayda görürəm səni Aldığım hədiyyədə fayda görürəm səni Əyilirəm su içim, çayda görürəm səni Sevmək belə mi olur, mən səni sevmirəm ki Cığat elə deyirsən, de ki sevirəm səni Sənə sevirəm desəm, Allah haqqı itirəcəksən məni Ölüm zülüm söylədim Ürəyimdən keçəni avicdansız daha nə istəyirsən Mən səni sevmirəm ki Allah yəsinə qismət edəsin Bravo
yar yanında günahkaram. Doğru sözüm yalan oldu, yeriş etdi qəmləşəri, könlün şəhri talan oldu. Bax bu qaşa, bax bu gözə, o da telli də var ha. Bax bu qaşa, bax bu gözə, keçən sözü yandı bağrım döndü közə, keçən sözü vurma üzə, keçən keçdi olan oldu. Var olsun barmaqlar. Cümle canım bir ateşe belenir. Zaur, yayda benim könlüme qar düşübdü. Gizli gizli pünhan pünhan çekerim, yüreğime bir ahuzar düşübdü. Tut üstünde xana qurup barama, ipek görüp baxan yoxdur xarama. Təbib neyner görünmeyen yarama, xəstə naxoş gönlünə nar düşübdü. Bu xəstəlik şəhanədir şəhanə, deyilməmiş nə qaldı ki daha nə. Zaur, bax nar da, qar da, bəhanədir bəhanə. Bu fəzainin könlünə yar düşübdü, bu cıqatəlin könlünə yar düşübdü çal. Dedim aya gözümü yey gözümle, rəngarəng səhər davam edir canlı yayımda və biz Saur sponsorlarımıza təşəkkürümüzü edərək davam edir. Qonaqlarımız danışırlar. Şahin bəy canlı efirdəyi onu deyim. O qədər rahatdır ki bura rəngarəng studiyası. Fəzay bəy gəlin. Hamı rahatlıqsa siz də niyə rahat? Hamı çıxır, hamı gəlir. Kim nə istəyir? Rahatlıqdır burada, sərbəstlikdir. Baba bu da önəmli. Bəli. Bak bu da önəmli. Də ona görə də reklamda biraz gedirsən. Yəni biri seçir biri. Yani biz heç kimə orada oturma, burada otur, belə danışma, belə danış demirik. Var olasınız. Çox sağ ol. Siz olan veriliş necə olmalıdı? Aşıqlar olan veriliş necə olmalıdı? Saz ol. Saz. Başına. İki nəfər bir-birindən görüşür, deyir kefin sazdı mı? Sana bir söz deyə bilərəm mi? Geyib bir xəngəl yiyə bilər. Heç deyirlər ki, kefin klarnetdi mi, saksafondu mu? Deyirlər kefin sazdı mı? Ahtaha sənə sözünə. Ya, ya, ya. Ahtaha sənə sözünə. Tatı sənətkardı. Ya, ya. Tatı sənətkardı deyir. Verilişimizin baş sponsoru oftalmoloq cərrah Gülşən Dikməndir. Gülşən Dikmən Badam Klinikasında çalışır, Nurgöz Mərkəzində çalışır. Dünya və Avropa Çəp Gözlüyü Assosiasiyasının üzvüdür. Çəp gözlük problemi varsa
gözünüz zəif görürsə, eynəkdən artıq bezmişsiniz, eynəkdən azad olmaq istəyirsə, dünyaya eynəksiz, sağlam gözlə baxmaq istəyirsinizsə, onda oftalmoloq cərrah Gülşən Dişmənə müraciət edin. Və onu da söyləyim ki, Badam Klinikasında, Nur Göz Mərkəzində icbari tibbi sığorta ilə mirvari suyu əməliyyatı tamamilə ödənişsizdir. Müayinəsi də ödənişsizdir, əməliyyat da ödənişsizdir. Hansı ki, əməliyyatdan öncə veriləcək analizlər var. O da ödənişsizdir. Və bu əməliyyatda da Amerikan istehsalı olan linzalardan istifadə olunur. Biz bir şey istəyirik. Badam Klinikası Nurgöz Mərkəz Oftalmoloq Cərrah Gülşən Dikmən bir şey istəyir ki, xalqımız sağlam gözlə baxsın dünyaya. Təşəkkürümüzü bildiririk. Buyur Aysel. Və gözləriniz sağlam olandan sonra evinizdə, ofisinizdə, ümumiyyətlə harada yaşayırsınızsa, hara gedib gəlirsə, oradakı mebellərdə göz oxşayan olmalıdır ki, ürəyiniz açılsın, rahatlığı yerində olsun, qiyməti cibinizə uyğun olsun. Bütün bunlar harada var? Nur Mobilya Mebel Fabrikində, Neftçilərdə və Yasamalda filialı mövcuddur. Yaxınlaşıb yerindən tanış ola bilərsiniz. Endirimləri və güzəşli kampaniyaları çoxdur. Narahat olmayın, oradan əli boş çıxmayacaqsınız. Əsas odur ki, gedin, baxın və seçin. Bəli, demək, bu yaxınlarda elə biz Aysel-lə, müxbirimiz Aytac-la bərabər mənim evimə saat almaq üçün getmişdik bu inşaatçılarda. Günəş Petrolun düz yaxınlığında bir dükan var. Adını gördüm, Mebelent yazılıb. Girdim içəri, saat almaq istədim. O qədər möhtəşəm ev üçün orada aksesuarlar var idi ki. Zahar seçirdi, biz baxırdıq. Ay, bu nə gözəldir. Bəli, burada görsənir, hətta ümumi planda bir dənə verin. Bəli, Mebeləndə görüntülərini də görürsünüz. O qədər möhtəşəm saatlar, orada şamdamlar var, ümumiyyətlə, çox gözəl aksesuarlar var. Heykəllər, İnstagramına da girib baxa bilərsiniz. Elə oldu ki, oradan xaricdən gələn bir güzgü bəyəndim, onu belə aldım. Həm saat aldım, həm güzgü aldım, həm də bir neçə masanın üzərinə qoyulacaq. Qızılı rəngdə özdə bir neçə əşyalar, aksesuarlar da aldım. Mebeləndin iki filialı var. Bir masazır dairəsinin tam yaxınlığındadır, bir də bu neftçilərdədir. Siz də Instagramına da baxın. Özdə çatdırılma da mənə söylədilər ki, pulsuzdur. Gəldilər seçdiyim hər bir aksesuarı evimə gətirdilər, pulsuz şəkildə quraşdırdılar. Xidmət də pulsuzdur. Siz də müraciət edin Mebeləndə, məsləhətdir yəni. Bir nömrəsən. Səndən yoxdur Mebeland. Təşəkkürlər. Bəli, bu verilişimizin bu anında deyək ki, bəli, çox önəmli bir gün yaxınlaşır bu günlərdə, 7 fevral tarixində. Bəli. Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün ən önəmli günlərdən prezident seçkiləri günü gəlir ki, bəli, bütün vətəndaşlar bir yəni səs vermə yaşı gəlib çatan 18 yaşından yuxarı olan hər kəs səs vermədə iştirak etməlidir. Bu bizim hüququmuzdur. Hər kəs öz seçdiyi namizədə rahat bir şəkildə səs verməlidir. Bir vətəndaş olaraq hamımız bu seçkilərdə iştirak etməliyik. Hətta bəzən sual verirlər insanlar bir-birlərinə ki, səs verəcəksən. Bu olmamalıdır. Bu bizim bəli, borcumuzdur. Vətəndaşlıq hüququmuzdur. Bəli. Bu hüquqdan istifadə etmək lazımdır və vacibdir. Biz sadəcə olaraq efir vasitəsilə çağırış edirik ki, 7 fevral hamımız bir nəfər kimi öz prezidentimizi seçməliyik. Bunun üçün gedib səs verməliyik. Hər kəsin öz namizədi var. Mənim öz namizədim var. Mən öz namizədimə səs verəcəm. Məsələn, mən istəyirəm, bax, bizim qonaqlarımız da danışsınlar ki, 7 fevral səs vermək günüdür. Hansı ki, Azərbaycan xalqının, dövlətinin taleyinin həll olunduğu gündür həmin vaxt. Çünki biz doğrudan da bütöv Azərbaycan vətəndaşıyıq və hüquqlarımız var, demokratik bir ölkədə yaşayırıq. Öz hüququmuzdan istifadə etməliyik, elə deyilmi Fəzər Məlum? Tamamilə doğrudur, Zahar. Biz keçən il 2023-cü ildə Azərbaycanımızın ərazi bütövlüyünü tam şəkildə bərqərar etdik, şükürlər olsun. Və ilk dəfədir ki, yəni bütün ərazi bütövlüyümüz bərqərar olunmuş bir dövlət kimi, bir xalq kimi, bir millət kimi 2024-cü il fevral ayının, inşallah siz qeyd elədiniz də, 7-sində növbədən kənar prezident seçkiləridir və artıq şükürlər olsun ki, bizim Azərbaycanımızda bu seçki mədəniyyəti çox gözəl formalaşır, gözəl bir istiqamət alıb və təbii ki, elə biz də efir vasitəsilə təbii ki, bizim vətəndaşlarımızı, xalqımızı, hər millətimizi mütləq şəkildə bir vətəndaş olaraq və eyni zamanda biz öz seçki hüququmuzdan istifadə edərək mütləq şəkildə öz namizədimizə səs verməliyik və təbii ki, bir mənalı şəkildə hamımızda iştirak edəcəyik və istədiyimiz namizədə təbii ki, etimad göstərəcəyik. Bəli.
Azərbaycan vətəndaşısınız. Biz Azərbaycan vətəndaşıq. Hər birimiz 7 fevral bir nəfər kimi səs verməliyik öz namizədimizə. Heç kim heç kimə təsiri olmamalıdır. Çünki sən demokratik bir ölkədəsən. Ay atam kimə səs verir, anam kimə səs verir. Mən elə yox. Hər kəsin öz namizədi var. Hər kəs bəli sərbəst şəkildə gedib öz namizədinə səs verəcək, verməlidir də. Bəli, təşəkkürümüzü birliyimizi bir daha göstərək və hamımız bir nəfər kimi seçkilərdə iştirak edək. Bəli. Demək, ay Abdubəy. Bəli, bəli. Biraz bundan əvvəl siz danışdığınız zaman mənim xatirimə 2008-ci ildə olan yarış da düşdü. Sizin də müsabiqə də düşdü. Bəli, bəli. Və sizin o mövzunuz biraz yarımçıq qaldı. Mən istəyirəm elə yarışdan 2008-ci ildəki o müsabiqədən danışıb, sonra fikrinizi tamamlayasınız. Çox sağ olun, Zahir müəllim. Mən də, yəni özümü tərifləmək kimi çıxmasın, aşırılıq sənəti biraz zəifləmişdi. Çox əməlli zəifləmişdi. Ümumiyyətcə, toyxanlarda saz yox idi. İndi gitara çalanların hamısında saz var da, bunu hamımız bilir, hamı da görür. 2008-ci ildə demək, Ozan Aşıq müsabiqəsi keçildi Respublika üzrə. Orada çoxlu sayda aşıqlar vardı. Bəli. Allah hamısının canını sağlasın. Hamısını da buradan salamlayıram. Və bayaqda mən şəxsi kiməsə demirəm ki, falan kəs sən yəni bu sazı oynatdın. Mənim şumançılığım zadım yoxdur. Əşk, mən sazın keşiyində dayananların yanındayam. Mən başqa şeyim yox. Onda müsabiqədə bizim müsabiqə keçiriləndən sonra başladı sazımız yenə meydan almağa. Klassikada və musiqiçilərin, yəni gitara çalanların da sazı başladı olmağa. Yəni orada mən Ozan Aşıq müsabiqəsinin birincisi oldum. Orada eləşənlər kim idi, Allah rəhmət eləsin. Böyük üstadımız Ədalət Nəsibov, Həsən Mirzə, Ulduz xanım, Mübariz Əliyev, Məhərrəm Qasımlı. Yəni bu sənətimiz oradan da daha da inkişaf elədi. Xeyli vaxtı, Zəlimxan Yaqub, Allah rəhmət eləsin, Zəlimxan əmiyə. Tez-tez gəlirdi o müsabiqə. Bəli, xatırlayıram mən. Müsabiqədən biraz sonra da Aşıqlar Birliyinin sədri oldu. Daha çox şaxələnmişdi aşıqlıq sənətimiz. Bəli. Baxın, Abdubəy, mən burada, belişə baxırlar ki, burada heç bir söz söhbət eləmək üçün demir ya bu sözləri. Sadəcə olaraq, aşıq, yarı aşıq mübariz burada oturanda, söyləyəndə ki, mənim qarşıma çıxan bu saz ifaçılığında adam yoxdur. Hətta Akşin belə, Tariyel oğlu belə mənlə ifa etdi. Mən gözümü bağladım, başdım, nə pərdələri kəstim, ifa etdim, bir də gördüm, qaçıb dedi. Mən mənim qabağıma heç kim çıxa bilməz deyəndə mən də zarafatla mən çıxaram sənin qarşına dedim. Amma baxın, məndə belə bir şey var da, mən ki aşıq sənətini sevirəm, sazımızı sevirəm. Rahatlıqla bu mövzuda aşıq mübarizin sən üzərinə... Qurbaninin yerisən, Azərbaycan aşıq sənətinin görkəmi mübariz. Aşıq pəri yerisi. Və mən ona görə, ona görə istədim üzərinə gedeyim bu mövzuda. Əstəğfurullah, şəxsiyyət olaraq demirəm, sırf bu sənət söhbəti haqqında. Döndü, dedi ki, o vaxt hamı məni qınıyırdı. Zəlimxan Yaqub zəng elədi canlı efirə və dedi ki, nə istəyirsiniz o uşaqdan? Məni toyuna, övladının toy məclisinə apardı. Mən orada ifa eləyəndən sonra onu da çıxdı efirdə dedi ki, mən dəvət elədim, gəldi mübariz, mənim övladımın toyunda ifa elədi. Mən gördüm o necə gözəl ifa eləyir, əl çəkin o uşaqdan dedi deyə Zəlimxan Yaqub bu sənətin yəni doğrudan da elə bir insandır ki, mən belə danışa bilmərəm o haqda. Ona görə mən sustum. Artıq bu mövzuda aşıq mübarizin üzərinə getmədim. Və heç bir söz də demədim. Niyə? Çünki bir insanın qiymətini biz Zəlimxan Yaqub veribsə, mən nə çarəyəm ki, nəsə danışım. Valla, mən onu görməmişəm, nə eşitməmişəm. Mən onu deyim ki, mən kənddə yaşayırdım o vaxt müsabiqə rəfələrində. Mən gəldim burada, tanındım, burada da yaşayıram. Onda bir böyük bir hədiyyə də udmuşdum. Maşın udmuşdum. Bəli, bəli, bir yaxşı maşın udmuşdum. Qazetlərdə, yəni jurnallarda, pusatda var, bütün efirlərdə də verilibdir. Qaldı ki, mübariz məsələsində, valla mən mübarizlə şumansalığım zadım yoxdur. Görüşürük, öpüşürük görüşəndə də.
mübariz qalıb. Aşıq kimi qəbul edirsiniz? Yox, mübariz öz demişəm. Tamam, yaxşı, güclü, heç kimin qarşısına çıxa bilməyəcəyi bir saz ifaçısı kimi qəbul edirsiniz? Yox, yox, elə güclü. Bax, bax, bu kişinin barmağı var. Yanımda deyən demirəm. Allaha and olsun, hər bir barmağı bir qızıldı ha. Yəni bu kişinin qarşısında o sözü demək. Bir də Telli xanım, bir dənə çox Telli xanım, bir dənə söz deyirəm. Misal deyirəm, bir muğam ifaçısını dəvət eləmişəm. Bu çox başlayır özünü tərifləməyə. Gəncdir. Mən də başlayıram ki, nə danışsan, gör kimlər var, Babək Məhdəliyev var, Təyyar Bayramov var, Nur var, digər Mirələm, Mirələm var, Ehtiram var. Sən necə bu qədər özünü tərifləyirsən? Bu anda Arif Babayev bizim əfsanəvi sənətkarımız zəng edib desə ki, Zar, o düz deyir, əl çək ondan, başım üstə deyərəm, baş üstə deyərəm. Zav. İndi bir zəng gəlibsə Zəlimxan Yaqub kimi bir insanla. Mən nə deyirəm? Mübariz onu deyir ki, haradasa göyə zəng vurur. Onu niyə Zəlimxan sağlığında demirdi ki? Demir. Yox, niyə demirdi onda da? Zəlimxan da ona münasibət bəsləyərdi ki, deyərdi ki, mən ya onu etmişəm. Əgər elə bir kadr varsa, mübariz bütün aşıqlara göstərsin. Hansı kanalda olub, hansı verilişdə Zəlimxan güya ora zəng vurub nəsə deyibsə da, onu bizə mübariz göstərsin daha. Biz də deyək ki, mübarizə... Ya siz görməmsiniz elə. Bir görməmişəm, avdı görmüşsən, Fəzal görmüşsən. Telli xanım. Mən də görməmişəm. Ona görə də o kadrı... Demir ki, mənə belə deyir. Yəni, olmaya bilər mi bu? Yox, yox, elə şey, yəni, Zəlimxanda elə şey... Necə? Mikrofonu götür, danışın. Nə? Şey eşitmişəm, demirəm. Nə eşitmişəm? Başka da deyirəm, nə var ki burada? Birinci dəfə deyib ki, yaxşı salırsan, əlasan. Sonra birdən Arif deyib ki, ayağına qarsan sənə. Vallahi, Quran olsun. O yaxşı. Zahar bəy, bilirsiniz nə təribi? Biz məsəl üçün... Mübarizin adı gündə bugün, hə? Neç ildən bir bu... Təbrik edin mübarizi. Böyük oğlan olsun. Hər bir neçə ildən bir... Yoxsa mübarizdə yəsli qərəzliyimiz yoxdur. Sadəcə mübarizin dediyi sözlər indi bizə sual verirlər, biz də cavab verməliyik. Biz də deyirik ki, əgər elə bir şey varsa da o kadrı bizə göstərsin. Mübariz nə deyirsə, harada istəsə qonaqlıq verir. Əgər aşıq mübariz bu kadrı göstərsə, ondan sonra siz aşıq olaraq onun dediklərini qəbul edəcəksiniz? Yox, dediklərini yox. Yəni ki, o deyir ki, mən... Şov göstərirəm da. Şov kimi zaten biz deyirik ki, mübariz şov göstərir. Sazı belə eləyir, belə eləyir. Görün, Fəzal göstərə bilərmi? Çünki, bax, hər kəs, məsəl üçün, mən misal üçün deyirəm, başqa bir adamın hərəkətini eləyə bilmərəm. Çünki kapirovka nəyə lazımdır ki? Zatən ki, şovda tutaq mübariz varsa, ikinci bir mübariz, hamı deyəcək ki, mübariz bunu eləyib, düzdürmü? İndi haqqına danışaq da, belə də danışaq, belə də. Amma bir də var ki, sən aşıqlıq sənətindən danışırsan. Zatən mübarizin özünü öldürür ki, qardaş, mən aşıq deyiləm. Aşıq deyil. Bəli. Amma deyir, heç kim də saz ifaçılığında mənim qarşıma çıxa bilməz. Fəzail miskinliyi, o vaxtları zəngimsellər çıxmışdı ilk dəfə. Fəzailin baş sarteli çalmağı, ifası zəngimselə düşmüşdü. Bütün hər kəsə zəng vururduq Fəzailin zəngimseldə baş... Onu da qeyd edeyim ki, indi bax, gedib studiyada baş sarteli ifa eləyib, zaps eləyib də. Bunu da mənə görə eləyib. Çox gözəl sarteli. Birinci efekt ifa eləyirəm. Mübarizin faktində bir tamaşaçımız var. Mübariz, bax, üzr istəyirəm. Çünki belə bir söz var, deyir ki... Bir paltar əyninə yaraşsa geyin, gördün yaraşmırsa geyməsən canın. Atalar sözüdür, qapın döyərlər, özgənin qapısını döyməsən canın. Bilmək olmaz bu fələyin işini, birdən dara saldı yaxşı kişini. Düzəldirsən, düzəldi onun işini, amma gördün bacarmırsan, onda heç olmasa əyməsən canın. Görürəm tərifə çoxdur həvəsin, qiyməti bəllidir eldə hər kəsin. Qoy səni el desin, el tərifləsin. Sən özün özünü öyməsən canın. Biz özümüzü niyə öy... Bizim qiymətimizi cəmaat verməlidir. Biz deməliyik, məndən yoxdur, mənim qabağıma bir aşıq çıxsın. Qardaş, bunu demək olmaz. Telefon xəttindəki tamaşaçımız gözləyə bilmir, çox səbirsizdir. Ürəyi doludur. Ürəyi doludur, dözə bilməyəcəm zəng edir. Kimdir Aysə? Yalnız Aysə elədir. Saz ifaçısı Mübariz bəy zəng edir. Mübariz bəy, sabahınız xeyir olsun. Necəsiz, ay Mübariz bəy? Baxırsınız verişimizə? Mən hər birinizə salamlayıram. Yox, meydiman zalındayam, baxıram, amma sözlər gəlir çatır da mənə ki. Anında gəlir çatır, aha. Mən qonaqları da salamlayıram, zavr, sizi də salamlayıram. ATV kanalının bütün başda rəhbəri olmaqla hər birisini salamlayıram.
Mübariz bəy, bir daha salamlayıram sizi. Bir sual vermək istəyirəm. Xahiş edirəm dinləyin çünki vaxtımız çox deyil. Siz mən dedim axı mən bu qalmaqalla narahat. Yox, yox, biz burada narahat olmayın. Rəngarəng səhərdə heç qalmaqal olmaz. Söz biz sənət sadəcə söhbət edirik. Sənət haqqında danışıq. Aşıq sənət haqqında. Orada oturanlar var. Orada oturan aşıqlar var. Onlar hamısı bina. Böyük mənim hörmətim var hər birisinə. Yəni dostluq münasibəti var. Onlar orada mənim haqqımda danışa bilməzlər. Çünki məni ev sevir, damağı sevir. Bu sənəti əgər mən şovda mən gətmişəm, mən dedim axı, sizi də eləşdə də dəfələrlə demişəm. O mənlə gedəcək bu dünyadan. Onu bəli, heç kim eləyə bilməz. Mübariz bəy, ay Mübariz bəy, bir dinleyin bizi, xahiş edirəm. Onu heç kim danmır, siz bu saz ifaçılığında şounu siz gətmirsiniz. Bunu heç kim danmır. Eyni şey Telli xanım da deyir, Fəzail bəy də, Avdı bəy də, biz də, siz də onsuz deyirsiniz o sözü. Sadəcə olaraq dediyiniz bir cümlənin, bir iddianı haqqında danışmaq istəyirəm. Siz dediniz ki, bir dəfə verilişlərin birində mən ifa elədim saz ifası. Akşin Taryaloğlu qaçdı. Heç kim mənim qarşıma çıxıb saz ifaçılığında mənim qarşıma çıxa bilməz. Demisiniz bu sözü, düzdürmü? Qardaş, mən demişəm, mən də sözümün arasında dururam. Deyirəm ki, heç kim o şonu mənim kimi gətirə bilməz. Mən də Telli xanım dediyi kimi... Şodan danışmadım. Ay Mübariz bəy, siz bəli, cümlə dediniz. Saz ifaçılığında mənim qarşıma çıxa bilməzlər. Bəli, bəli. Saz gördünüz? Hansı aşıqlar nəyi çağırsa gəlin mən də salım. Gəl mənim saz ifaçılarından xəbərim yoxdur. Gəl, İndi buyurun, sizin ixtiyarınızdadır. Mübariz, əvvəlcə salam. Alo, alo. Ay Mübariz bəy, dinleyin. Bir dən dinleyin. Alo, Mübariz. Bəli, bəli. Salam əleyküm, sabah xeyir olsun sən olsa idmanda. Mübariz, zaten biz burada deyirik ki, zaten Mübarizin özü deyir, mən aşıq deyiləm. Sənin yadına gəlirmi? Yəqin ki, çox da uzaqda olmazdı. Sən deyirsən ki, mən düz danışanı sevirəm. Mən buradan sənə deyirəm, yadına gəlir başqa bir kanal, dində o kanal bağlanıbdır. Səni yıxdılar, sürüdülər, hər kəs sənin üstünə getdi. Sən hətta buradan dedim bayaqlarda, ananın dəllərindən öpürəm. Anan da mənə dedi ki, Telli, sağ ol, sən də mənə zəng vurdun ki, Telli, çox sağ ol, orada heç kim mənim tərəfimə tutmadı. Sən mənim tərəfimə tutdun, bunu sən dedin mi mənə? Valla deyildi, bir şey bu rəhmətli o Sarasyan rəhmişdi, həmişə bir söz deyildi ki, yaxşı sənət yarım dalınca danışarlar. Mübariz, mən başqa şey deyirəməzdim. Mübariz, mən başqa şey danışıram. Deyirəm, bunu sən mənə dedin ki, Telli, çox sağ ol. Maman da mənə sağ ol dedi ki, Telli, nə yaxşı Mübarizin tərəfini saxlar. Ay, sağ ol, görsən düz. İndi bir dənə də, Mübariz bəy, bir sual da verim. Bir dəqiq, xahiş edin. Ondan sonra siz danışarsınız, Telli xan. Bir sual da verim. Siz burada verilişlərin birində olduğunuz zaman, kimlərin isə sizi qınadığı zaman, Zəlimxan Yaqubun, böyük sənətkarın zəng elədiyini, sizin haqqınızda o mübarizdən nə istəyirsiniz, o yaxşı ifa eləyir, mənim övladımın toyunda da möhtəşəm ifa elədi, səhnəni, məclisi əlinə aldı, sözlərini dediniz, düzdürmü? Oy, sənə bir söz deyim, bilmirəm, Telli xanım o verilişdədir yoxsa yox. Sənin adaşının verilişiydi, Zaur'un verilişiydi. Zaur Kemal'dan gedir söhbət. Zaur... Yo, mən yox idim, yox. Orada mən də rəhmətli Zəlimxan Yaqubun, Allah rəhmət eləsin. O, çünki dünyasını dəyişənlərə. Mən onun oğlu Bəhlinin toyunda olmuşdum, elə bir həftə öncə. Cavanşir Məmmədovun ansamblında işləyəndə. Cavanşir Məmmədovun ansamblıyla gedir. Bəhlinin özü də şahidi. Bəhlinin nömrəsini orada Fəzail də bilir, Tevbi də. Yıxsınlar, danışsınlar, görsünlər bu faktı olan bir şeydi, yoxsa yox. Bəli. Ondan bir həftə öncə, toydan bir həftə sonra gördüm, aşılar düşmüşdü mənim üstümə, bir də gördüm ki, rəhmətli Zəlimxan Yaqub qoşuldu efirə. Canlı efirə. Dedi, o insan mənim, oğlumun toyunda da deyib ki, mən aşıq söyləm. Dedi, ondan nə istəyirdi o özü, mənim oğlumun toyunda elə bir ifa elədi ki, hamı ağız açıq ona baxır. Ağız açıq, hamı qulaq asıb, bəli. Aha. Var mı o kadr? Bu kadr. Baxın, baxın, indi bir dənə qulaq asın mənə. Misal üçün, bir peşəkar aparıcı mənim haqqımda, elə bir söz deyim, Zeynəb Xanlarova mənim haqqımda danışıb, bu efirə gedib, onu mən tarix kimi götürüb özümdə saxlamışam. Zəlimxan Yaqub sizin haqqınızda bu sözlər deyib, bu kadrlar var mı sizdə? Onun oğlu toyunda var da, onun oğlu toyunda özü bir səxun deyilməyəm. Yox, siz deyirsiniz,
Siz dediniz efirə zəng eləyib. Bu efirə gedibsə, Zaur Kemal'ın etdiyi bütün verişlərin özündə arxivi var. Sizdə onu, bu arxiv var mı? Onu araşdırmaq lazımdır. Zaur üzə çıxarmaq lazımdır. Sizdə yoxdur? Məndə yoxdur valla. Yox, mən efir deydim sadəcə olaraq qoşulub efirəm. Dedilər ki, zəlimdən yox, efirə qoşulub. Amma Mübariz bəy, mən sizə bir söz deyim. Mən aşıq deyiləm, saz ifaçısı da deyiləm. Zəlimxan Yaqubun mənim haqqımda zəng edib müsbət bir sözü olsa, inanın mən onu arxiv kimi saxlayaram. Hava limanında bir dəfə ölümündən qabaq biz ondan bir şəkil çəkdirmişdik. O hələ Kaleskada əyləşmiş. O şəkili mən tarix kimi saxlayıram evimdə. Zəlimxan Yaqub deyil. Günah özündə olur ki, onu mən tarix kimi özümdə saxlamam. Və bir söz deyil. Həm bütün aşıqlarımız da burada dedilər ki, elə bir kadr olsa, bu kadr, bu görüntülər, bu sözlər aşıq mübarizdə olmalıdır. Çünki bu tarixdir. Ay Zahar, verilişə sənin başına dönür. Verilişə telefon buraxmırlar, orada telefonu alırlar. Mən hardan tarixi əlimdə saxlayardım? Mən sadəcə olaraq qəfildən... Sizin, necə olur? Bir dəqiqə, bir dəqiqə. Mübariz bəy, necə olur ki, siz, bax bu sazın, bunları, bax bunları... Lezva ilə kəsəndə bu kadrlar YouTube-da yerləşdirilir. Amma Zəlimxan Yaqub kimi bir insanın sizin haqqınızda müsbət danışması YouTube-da yerləşdirilmir və buna görə də cəhd eləməmsiniz. Bilirəm, mən onu deyirəm. Deyirəm, yəni insanları tanımaq olmur. Bax, orada yerləşən dostlardır, hamısı tanışlardır, mənim çox istədiyim insanlardır. Hər birisinə böyük hörmətim var. Hər birisi ilə görüşəndə deyirlər ki, sən belə sən əcdahasan, sənin səsin Fransadan gəlir, Hollandiyadan gəlir, Amsterdamdan gəlir, Brüsseldən gəlir, Rusiyanın o yeri yoxdur. Onu heç kim danmır, ha, Mübariz bəy? Yox, bilirəm. Sizin şovunuzda... Nəsə demək, nəsə demək. Mən bunu heç vaxt bağışlamıram ki, yəni dostluq, qardaşlıq budur. Bir dənə, Mübariz bəy, baxın, Mübariz bəy, siz sevilməsəydiniz, açıq deyim. Sevilməsəydiniz, bu qədər sefirə dəvət etməzdik. Və siz saz ifaçısı, sazda şov olaraq birinci sizsiniz. Bu başqa bir şeydir. Mən sadəcə olaraq iki sualım var idi. Ünvanlandırdım sizə. Siz də sağ olun deyirsiniz ki, mən aşıq deyiləm. Mən saz ifaçısıyam. Adam hər zaman bu sözü deyib də. Və buradakı olan aşıqlara qarşı da münasibətiniz, elə iç qoşulan kimi gözəl deyməyiniz falan... Salamlayıram bir daha sizi. Amma bir məsələ var ki, qonaqlarımız deyirlər ki, pedagogdur qonaqlarımız, həm də aşıqdılar qonaqlarımız, deyirlər ki, sazda şov göstərməkdə mübariz bir nömrədə, amma sazla elə şov göstərmək olmaz. Onların sözü bu. O sazı, qoy, sizə yenə deyirəm. O zaten mübarizin özü də qəbul etmişdi. Yox, dəfələrlə də deymişəm. O sazı, işinirsiniz Ayşə xan, bir dəqiqə bir söz deyim mən. Bir dəqiqə özür istəyirəm. Buyurun. Bir dəqiqə. Yox, bir dəqiqə gözlüyüm mübarizə, Fəzail bəs, buyurun. Mübariz, salam, səni salamlayıram. Biraz da onu çox həyəcanlandırmayaq. Mübarizin səhətində müəyyən problemlər də olub. Allah şafa versin. Çox əsəbləşdirmək falan da lazım deyil. Mübariz bizim dostumuzdur, yəni bizim münasibətimiz, mehribançılığımız öz yerində. Mübariz özü də qulaq asır. O vaxtı mən mübarizdə xahiş elədim ki, dedim mübariz, mən səndən artıq dərəcədə xahiş elirəm. Özü də sən Kəlbəcərdənsən, Aşıq Şəmşir kimi böyük bir sənətkarın yurdundansan. Səndən bir xahişim var ki, o sazı bir də yerə qoyma, yəqin mübarizin özü işdir. İşdir, burada xəttədir bu dəqiqə. Dedi Fəzail, mənim gözüm üstə. Mən bir də Cavanşir Məmmədovla ansamblda işləyirdi, bir yerdə işləyirdilər. Dedim, ola bilsin ki, indi şov xətrinə, cəmaatı əyləndirmək üçün... Cavanşir Məmmədov idi, deyir, musiqi rəhbərimiz var. Sonra mən ondan xahiş elədim, o vaxt elə idi, oradan gəldi. Dedim, mübariz, mən səndən artı dərəcədə xahiş eləyirəm bir qardaş kimi, onda bir ifaçı kimi. Sən Kəlbəcəri yurdundansan. Bir də xahiş edirəm, o sazı, yadınızdadır, sazı qoyulur. Dedi Fəzal, bundan sonra mənim gözüm üstə. Ondan sonra qoymadı. Özü də, bax, özü də qulaq asın. Bəli, indi yenə deyirəm, bugün mübarizin də öz publikası var. Sözsüz var. Tellinin də, mübarizin, Fəzalin də, sənin də, hamının da. Amma yenə deyirəm, şov başqa şeydir. Görürsən, o kişinin oğlu özü də etiraf edir ki, saza mən şov gətirdim də. Bunu da belə qəbul elədi. Özü bir dəfə dedi ki, mən bir məclisdə idim, adi hamı kimi saç alırdım. Eviyyəsi dedi ki, mənə yaxınaş dedi ki, qardaş, mən səni ona görə çağırmamışam. Şov göstərirsən, onu eləməz. Özü deyişdir, bax. Allahımızdan dostun olmuş Şəhbəxan. Mənim zamanı belə qəbul elədi. Bir dən sarmışıq ki, bu məclisi ayağa durmuşasam. Bayaqdan soyuq şeydir.
Bağlantı, bəli. Mübariz bəy, təşəkkürlər idman edirsiniz. Sağlamlıqdır idman. Hər kəsə də məsləhət bilirik. Amma hər zaman təşəkkürlər qoşulduğunuza görə. Amma mən bu məsələdə... Buyurun, buyurun. Fikrimi tamamlayayım. Şov başqa şeydir. Şovunu qarmonda, Allah rəhmət eləsin, bir qarmon ifaçımız vardı, aqsaqqal. Nə idi onun adı, rəhmətə getdi. Nə idi adı? Belə şov göstərir. Bəli, bəli, bəli. Bildim kimi deyirsiniz, amma onun adını... Bax, varmı o nüanslar, bunları sazda etməyin, hörmətsizlikdir. Mən dedik də, yerə qoymasın, artıq bu belə qəbul olunur. Boynun üstündə ifa eləmək. Rəhmətlik, Allah rəhmət eləsin, bizim novator sənətkarımız Ədalət Nəsibov sazı şaha qaldırdı, boynun arxasında çaldı, ifa elədi. Aşıqəli var. Aşıqəli də çox gözəl məsəl üçün. Görürsən, saz ifa eləyir. Arada bir balaca görsən, onu oynama. Necə də gözəldir. Aşıq Əhlimanın özü. Necə gözəl onun. Həm ifasına qulaq asırlar, həm onun oynamağını gözləyirlər. Amma yenə deyirəm. Qarışdırmayaq, bir daha deyirəm. Şov başqadır, aşıq. Saz ifaçılığı başqa şeydir. Vokal ifaçılığı. Amma deyirdi ki, bilirəm, bilirəm. Saz ifaçılığı başqa şeydir. Dedi, heç kim qarşıma çıxanmaz. Mən yenə deyirəm, ola bilsin mübariz o sözü deyəndə mahiyyətinə varmadı. Yəni, saz ifaçılığından söhbət gedirsə, necə saz ifaçılığından, aşıq havalarından, sazda istənilən havalarından, istər bəstəkar olsun, istər xalq mahnıları olsun, istər digər musiqi janrları olsun, mən özüm yox. İki dəfə tələbələrimlə göndərərəm bura. Tələbələrimlə. Bəli. Gəlsinlər, çalsınlar, bax bu meydan. Burada nə var ki? Tələbə göndərəm, özüm deyək. Tələbənizdə mübariz. Yəni, tələbəniz belə udar da, yəni. Saz ifaçılığından. Hə, ifaçılıqdan danışıram. Saz ifaçılığından gedir. Tələbəniz qalib gələr, yəni. Yox, şovdan danışma, ifaçılıqdan danışma. Onu zaur. Zaman göstərəcək. Zaur. Bax, milyon nəfərlərin içində sola saz ifa etsələr milyonların. Onların içində fəzail də olsa... Mən şəxsən öz adıma deyirəm, şəxsən mən Fəzailin elə bir gülündən, barmağından tanıyaram ki, o Fəzaildir. Çünki Fəzail həqiqətən gözəl ifa edir. Doğrudan, bəzən deyil, Fəzailin yaxşı oxumağı da var, ha. Amma düz deyirəm ki, Fəzail Allah üzümüzə baxıb ki, sən oxumuyorsan, çörəyimizə vahiz olardın. Yaxşı ki, sən saz ifa, amma gözəl ifa edirsən. Yəni, səndən o yanasını mən həqiqətən deyirəm. Bütün aşıqların az da olsa, mən mübariz deyirəm, zaur, az da olsa Fəzaildən bir gül götürüblər. Bəli. Yaxşı mənada olmuyorlar. Çox sağ olun, Telli xanım. Demək, Şahin bəy həm Moskvada qarmon ifa edib, həm də deyir, bəzi məclislərdə oxuyur. Mən də görmüşəm oxuduğunu. Onun görə yələ o ifanı səsləndirək. Buyurun. Buyurun, buyurun. Bu torpaqda doğuldum, bu torpaqda boyatdım. Bəxtiyar arzularım, ulduzlara uzatdım. Səsimin ellərimin, o gür səsinə qatdım. Səsimin ellərimin, o gür səsinə qatdım. Gülür sönür sənənin, gülür baxdığım masallı. Ellərin sinəsinə Zəfər taxtım masallım Gülür sönür səmənin Gülür baxdım masallım Ellərin sinəsinə Zəfər taxtım masallım Sənsən mənim vətənim Mənim elim masallı Gündən günə gözəlləş Mən sevinim masallı Sənsən mənim vətənim, mənim elim masallı Gündən günə gözəlləş, mən sevinim masallı Elə bir diyar harda var, devrilim masallım Elə bir diyar harda var, devrilim masallım Gülür sönür sənənin, gülür baxdığım masallı Ellərin sinəsinə Zəfər taxtım masallım Gülür sönür səmənin Gülür baxdım masallım Ellərin sinəsinə Zəfər taxtım masallım
qəlbimizdə hörmət var. Babalarda söhbət var, cavanlarda qeyrət var. Şifrəmizdə min neymət, qızlarında qismət var. Şifrəmizdə min neymət, qızlarında qismət var. Gülür sönür səməni, gülür baxdığım masallı. Ellərin sinəsinə zəfər taxtım masallı. Gülür sönür səməni, gülür baxdığım masallı. Ellərin sinəsinə səfər taxtım masallı. Sevinim masallı. Sensem benim vatanım, benim elim masallı. Günden güne güzelleşmen sevinim masallı. Öyle bir diyar harda var devrim masallım. Öyle bir diyar harda var devrim masallım. Sönür səməni, gülür baxdığım masallı. Ellərin sinəsinə zəfər taxtım masallı. Gülür sönür səməni, gülür baxdığım masallı. Ellərin sinəsinə zəfər taxtım masallı. Ellərin sinəsinə zəfər taxtım masallı.
alkışlayıram mən sizi. Ama rəngarəng səhərdə, hələ bugünə qədər mən heç kimə 101 gül belə təqdim eləməmişəm. Nəyin ki rəngarəng səhərdə? Bu qədər televiziya apardığınız tariximin daha telxam gözlüyür. Mən istəmirəm. Var mikrofon sizdə. İstəmirəm. Yox, başqa şey deyirəm. Ha. Heç vaxt bir dənə aşığa, aşığa 101 gül özüm təqdim etməmişəm. Heç buraxmışam. Mən bunu kim göndərib onda? Niyə götürmürəm? Kim göndərib? Göndərib? Adını de görək. Sənin bəyənən, səni ürəyi bilən biri. Oxuyaq görək var. Kimdir baxaq hələ? Ağçıçayım. Yo, dəymə, dəymə, dəymə. Orada var ürək sözləri. Yo, mən istəmirəm. Gözlə də qızım. Nəyini bəyənmədiniz? Deyin onu. Nəyini bax. 101 dənə gül. Təşəkkür eləyirəm, minnətdaram. Çox sağ olsun. Amma deyirəm ki, Zəlimxan deyir, gül sənin nəyinə gərəkdi gülüm. Öpən dodağı yox, oxşayan əli. Gəl gül də çiçək də özümüz olaq. Sən biraz ağıllı, mən biraz dəli. Gül sənin nəyinə gərəkdi gülüm. Sənin gülüm də mən, çiçəyin də mən. Güllü nağıllara getməsin ağlın. Sənin həqiqətin gerçəyin də mən. Gül sənin nəyinə gərəkdi gülüm. Hüsnü gözəlliyin dünyada təkdir. Ay Aysel xanım, əgər sən varsansa bu yer üzündə ha, dünya başdan başa güldür, çiçəkdir. Alqışlayırıq. Gül sənin nəyinə gərəkdir gülüm. Qoxla nəfəsimi çiçəyə döndər. Gözləyəm mən burada. Bax, Zəlimxan sözünə yalandır demə. Bütün yalanları gerçəyə döndər. İndi qulaq as. Bütün Azərbaycan xanımları gözəldir. İndi qulaq as. O günü nəyə çatdı? Səni sevən. Aha. Səni çox istəyən. Səni... Adını deməsən o yox. Yox, deyə bilməsən. Gör nə. Tamam, gör nə deyirəm. Deyib adımı deyir. Səni çox istəyən. Adını desin ondan sonra. Bir anda qulaq as, gör nə deyirəm. Səni çox istəyən, göz sayıram. Aha. Səni ürəyi bilən. Aha. Səni aşıq xanımların içində başının tacı eləyən biri göndərib. Yox, yox, adını de də qurban olum. Onun bilirsən nəyi çatmır. Qızılı çatmır. Sən gülü götür, adını mən verişdən sonra deyərəm. Olar mı? Yox, yox, biz tamaşaçılarımızı intizarda qoya bilmərik ki, bizi, biz eləyən tamaşaçılarımızı götürəm onları, bağrıma basıram. Teyli xanım. Bu arada bir dənə söz deyim. Mənə dedilər ki, denən kim göndərib. Bu arada bir söz deyim. Bayaqları biz reklama çıxanda, bax, Moskvadan bütün, bütün məni sevərlər, səni sevərlər, bütün bu verilişi sevənlər, hamısı sənə salam dedi, Aysel xanım, sənə də salam dedi. Düzdür, mən ayın 4-dən getmişəm, təzə gəlmişəm, 2-3 gündür. Mən buradan başqalarına da söz vermişəm, mütləq o verilişlərin hamısına çıxacam, öpürəm sizi və deyirəm, Zaur, Allaha and olsun, hansı orada getdi məni qonaq tapardılar Moskvada. Təsəvvür elə, evə getdim ə, səhər dururdum ki, ancaq sənə baxırlar. Deyirəm, nə olub, Bakıda Zaur, Moskvaya gəlirsən Zaur. Deyir, Telli, sevirik də o aparıcılığı. İndi deyin bu gülü kim göndərir. Bax, deyə ondan sonra, yoxsa belə Aysel istəmirəm, ne yerəm, verirəm sən. Bilmədiyiniz bir gülü istəmirəm. Yox, yox, əgər adı deyirsən, sənə götürüm. Demirsən sən, onda ver Aysel, mən istəmirəm. Gəbura deyirəm, yox, deyirəm. Vallah deyirəm. Bu gülü, bu gülü Moskvadan Şahin bəy gəlib, indi soruşadım, şokolad gətirib mənə. Mən sənə gətirim da şokolad. Gətir, baş şuna. Vallahi, almışam, düzdə yemişəm, görüm, nə qalsa sənə gətirəcəm. Deyim də, bunu sənə, səni ürəyi bilər, səni olduğun kimi sevər, səni çox istəyər, səni başqa bir aləm, başqa bir dünya kimi sənə baxan Zaur Nəboğlu verirsin. Vay! Can Zaurun. Çox Zaurun gününü təbrik edirəm. Şəxsən, şəxsən Ağçayıma özüm zəng eləmişəm. Demişəm ki, mən 101 gül hədiyyə eləmək istəyirəm Telli xanıma. Deyirəm ki, bülbül də var, gül də var. Ağ çiçəyimdən harda var. Ağ çiçəyim, təşəkkür eləyirəm. Sizdən yoxdur, doğrudan da mən həqiqətən Zaur, hansı bir toya mı gedirsən, şənliyə mi gedirsən, hər kəsi baxıram ki, burada yazılır ağ çiçəyimə. O qədər gözəl dəstələr bağlayırsınız, bax belə. 101 güldür, özə deyək, fərqli güllərdir bunlar. Mən təşəkkürümü bildirirəm, minnətdarım, Allah sizi var edir. Ağ istəyələ, gördün, götürdü. Sənə təşəkkür eləyirəm, Zaur. Sən mənim canımsan, çox sağ ol, Zaur. Aysel, sənə də təşəkkürümü bildirirəm. Çox sağ olun, çox sağ olun. Mən dedim ki, əgər adını deməsəydim, verəcəydim. Yox, yox, yox. İndi də verə bilərəm. Yox, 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 yox. Onu sənə almışam. Vallahi, vallahi billahi. Sənə almışam, gəl əyləş. Amma bizim telefon xəttində
Aha. Bir sənətkarımız da var. Aha. Tamaşaçımız var. Alo. O da bayaqki söhbətlərdən sonra dayana bilməyib və bizə zəng edib. Aa, bildim kimdir. Alo. Kimdir? Alo, Ədalət Dəlidağlı. Salam aşıq. Ədalət Dəlidağlı, sabahınız xeyirli olsun. Hər vaxtınız xeyir, hörmətli Zahir bəy. Var olasınız. Mən də bu gün o verilişdə olasıydım. Ancaq ki, üzr istəyirəm, üzrlü səbəbdən. Mənim səhətimdə problem olduğu Allah üçün şəfa Allah şəfa versin. Bəli. Allah şəfa versin. Siz... Oradakı bütün sənət yoldaşlarım hamısını salamlayıram. Var olasın. Telli xanımı salamlayıram. Gözəl sənətkarımız. Çox sağ olun. Telli bugün Azərbaycanımızda söz. Sözün demiş. Belə söz yatağı qədər, en qədər söz yatağına malik olan bir sənətkarımızdır. Pəzari miskinlik, qızıl barmaqlarına ürəkləri fəth eləyən. Bizim fəlsəfə doktorumuzdur. İncəsənət Universitetinin dosentidir. Salamlayıram. Abdı Qaymaqlı. Öpürəm Abdını. Qaymaqlı. Gözəl Aşıq Cəlal, Aşıq Abdı yadigarıdır. Sizin qoyduğunuz mövzudan mən bir əlavə eləyə bilərəm mi? Buyurun, buyurun. Buyurun. Onu deməkdir. Siz bizim sənətkarımızsınız. Aşıqdan söhbət gedəndə hamı da məni təsdiq eləyər. Klassiklərimizdən, Üzübəli Dədə Əsgərdən, Dədə Şəmşirdən, Aşıq Əmraddan, Xan Kamandardan, Ədalət Nəsibovdan, Əkbərdən İmrandan söhbət oradanla getməlidir. Çünki aşıqlar dastan bilməlidir, təzinis bilməlidir. Yəni yəqin təsdiq eləyərsiniz məni. Bəli, ondan bəli. Sonra aşıq qanunu, aşıq sənəti ayrı. Çünki bizim klassik sənətinə sökənib mövzuları qoymaq lazım. Vay zavur. Mövzuları düzgün qoysaydınız çox gözəl olardı. Mən irad tutmuram, qardaş kimi deyirəm. Amma oradakı sənətçilərimin hamısını mən çox istəyirəm. Eləcə də Fəzailəm oğlumdur, gözəl sənətkardır. Abdı qağamı. Allah var elə, Telli xanım, Borçalı Telli bugün Azərbaycanımızda söz yatağına ən böyük malik olan bir sənətkarımızdır. Özü də gözəl, Fəzail müəllimin özü bizim böyük bir ocaqda incə sənətimizi, xalqımızın böyük sənətini təmsil edən universitetimizin dosentidir. Abdı Qaymaqlı, Aşıq İncəli Kərəm yadigarıdır. Bugün dastandan söhbət gelirsə, aşıqlıqdan söhbət gelirsə, gələk aşıq dastan bilməlidir, dünya ədəbiyyatını bilməlidir, tədris bilməlidir. Onunla o mövzuları da qoymaq lazımdır. Amma bütün sənətçilərimizi mən salamlayıram. Sağ olun. Ədalət bəy, Ədalət bəy. Zənginiz üçün təşəkkürümüzü bildiririk. Var olasınız. Mən, çox sağ olun. Zahar, mən salamlayıram bizim gözəl sənətkarımızı. Allah can sağlığı versin. İnşallah səhhəti tezliklə bərpa olunsun. Bizim Azərbaycan klassik aşıq sənətinə öz töhfələrini vermiş, öz... İzini, öz cığını açmış bizim dəyərli sənətkarlarımızdandır. Bizim bəli, Ədalət və həqiqətən də onun bugün istənilən aşıq sənətindən bağlı mövzuda deməyə haqqı da var, statusu da var. Həqiqətən də. Usta bizim sənətkarımız da Allah can sağlığı versin. Və görürsün, yenə, bax, belə yenə deyirəm, bax, Ədalət də qulaq asır mənə. Həmişə birinci növbədə aşığa deyirlər çal oxu. Əvvəl saz çal, sonra da oxu. Bu, dastan elə bir şeydir ki, sonradan dastanı götürürsən, gedib oxuyursan, nağıl danışsan, deyə qardaş? Birinci növbədə sənə Allah talo istedadı verməlidir ki, o saz ifaçılığını oxumağa Allah talo səsi verməlidir ki, dastanı səsi olan da danışa bilər, olmayan da danışa bilər. İfası olan da danışa bilər, olmayan. Bizim o qədər aşıqlarımız var ki, dastancı aşıqlardır. Amma yaxşı saz ifaları yoxdur. Onlar tarixə dastancı aşıq kimi də düşüblər. Elə sənətkarlarımız var. Həm dastancılığı, həm ifası, həm vakalı. Hamısı vəhdət təşkil edib. Aydındır mı? Bu mövzu geniş bir mövzudur. Yenə deyirəm, bəzən buna saza sadəcə olaraq, İfaçılıq nöqtəyə baxımından baxırlar, qardaş. Bu sənət elə bir unikal bir sənətdir ki, baxın, nə qədər neçə-neçə alimlərimiz aşıq sənətindən yazıb alim olublar. Bəli, saz çalıb. Bəli, iki dənə səfədi götürüb doktorluğumuzu. Yəni, üzr istəyirəm, artıq verilişimizin sonuna az qalıb və bugün Tofiqin ad günü olduğuna görə tort gətiriblər. Bəli, gətirin bura. Elə o masayla bir yerdə gətirin. Ad günü tortu var. Və hər birimizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Şahin bəy. Bir də Moskvadan gələndə Moskva şokoladı gətir bizə. Baş üstə, baş üstə. Valla. Sana salamat eləsin. Neçə gün burda gətirmişdiniz heç şokolad? Sizin şokoladınız yerindədir, narahatçılığı yox. Aa, buradadır. Narahat olmayın. Haqqınıza girdim, halal. Buyurun, hər birinizi dəvət edirik bura. Totur. Çox sağ olun bir daha gəldiyinizə görə. Sonda bir qaşıq da verin. Aha, gözdə də, gözdə, gənə, tortu. Yandıraq.
Hə, Tofiq. Yandıranın varsa? Yox. Uşaqlar, bu şamları yandırmaq lazımdır. Bu yanır doğrudan. Hə, bunları yandırmaq lazımdır. Bunlar yanır dəqiq. Bəli, bəli, bəli. Ha, valla. Abla yanmır valla. Ha, yanım. Can, söz verdin ha. Söz verin. Hay Allah, indi. Ne, sabah yanmır şimdi. Yok, yok, el eylemeyelim. Kardeş, bir daha doğum günün mübarek olsun deyirik. Bir dənə üfür. Onunla alınmaz, belə üfür. Ad günün mübarek olsun. Buyur, gəl kəsək. Gəlin, Telli xanım, siz də qoşulun. Fəzail bəy. Gəlin, gəlin. Rəngarəng. Bu anda hər birinizə təşəkkürümüzü bildiririk. Rəngərəng komandasının adından Tot səni təbrik edirik. Telli xanam. Sağ ol. O qədər gözəl veriliş oldu. O qədər qəşəng veriliş oldu. Super. Mən söz vermişəm da zarsa. Da dəyərləyəcəmi qalxa bilmirəm. Qalxa. Şahin bəy, təşəkkürlər. Var olasınız. Tez-tez gəlin. Var olasınız. Çox gözəl oldu. Çox. Bir də gələn səfər gəlsəniz də böyük bir şəbət efirə gətir. Hər Vallahi. Şey öz qaydasında olur. Allahsa yox. Telli xanım, bizim üçün çox dəyərlisiniz. Sizi çox sevirik. Çok hər zaman da bu dəyəri sizə göstəririk. Çox təşəkkür edirəm. Fəzail var olasınız. Çox sağ olun. Fəzail bəy. Sağ olun. Eyni dəyərdəsiniz ki. Qarşılıqlı biz sağ. Və hər zaman da deyirəm, Fəzail bəydir, Avdu bəydir, aşıq sənətinə hörmət edən, aşıq sənətinin dəyərini qoruyub saxlayan kişilərə eşq olsun. Onlar əsgərdilər bizim üçün. Çox sağ olun, Avdur bəy, çox sağ olun. O sahədə olan insanlara da dəyərlə, hörmətlə yanaşıb, dəfələrlə verilişinə dəvət etdiyinə görə də mən şəxsən sizə təşəkkürümü bildirirəm. Bu sənəti zəhər aşıqları çağırmaqla yaşadırsan, bilirsən, sizin kimi gözəl aparıcılarımız yaşadır. İnanırsınız, babu, yeni mövsümdən heç kim bizim qədər aşıq dəvət etdirilir. Kökümüzə bağlı bir komandayıq. Bəli, Avdi bəy, təşəkkürlər. Biz sizə təşəkkür edirik. Çox sağ olun, Zahar bəy, Aysel xanım, çox sağ olun. Aysel xanım, sən də çox sağ olun. Mən də ATV kollektivinə öz təşəkkürümü verirəm. Var olasın, çox sağ olun. Dəyərli müştərilər. Bura süper. İftixar, Heydər və hər birinizə təşəkkürlər. Verilişimizin bizim baş sponsoru, oftalmoloq cərrah Gülşən Dikməndir. Verilişimizin sponsoru Nur Göz Mərkəzidir. Sponsoru Nur Mobilyadır. Nur Göz Mərkəzində işləyir oftalmoloq cərrah Gülşən Dikmən. Bunu da deyin biləsiniz və İdə Parfuma təşəkkürümü bildirirəm. Bilyoner kolleksiyasına. Gözdə də. Bax bir dənə. Möhtəşəm, İdə Parfum. Yox, yox, yox. Toto. Vaxtım var, Toto, ifə eləyəcəksən. O nədir? Bax, bu şamlardır. Həm də gözəl qoxur, Telli xanım. Doğrudan. Uzaqdan niyə göstərirsən? Gət elə bura. Tamam, gətir. Evlərinizin qoxusunu. Baxın, bir dənə, bax, yanacaq, həm də qoxacaq. Gözəl qoxular gəlməyini istəyirsən, İdə Parfumerin. Çox. İdə Parfum səndən yoxdur. Təşəkkürlər İdə Parfuma. Və ən böyük təşəkkür kimindir sözsüz ki, Aysel tamaşaçılarındır. Çünki bizi efirdə var edən, bu səhnədə var edən, bu efirdə var edən siz tamaşaçılarsınız. Ən böyük təşəkkür sizindir. Mən burada nəinki prodüserin, hətta koordinatorun belə görəcək işləri görməyə hazıram. Niyə? Çünki bura bizim evimizdir.
Bura bizim doğmamızdır. Lazım gəlsə burada bir təmizlik işləyir lazım olsa onu da edərik. Valla düz deyirəm bunu. Çox və... sağ olun ki bu həftə də bizə baxdınız. Çox sağ olun. Supersən. Vəssalam. Sonda Tosunun İlay İnstrumental Ensemble'ın ifası ilə sağollaşacaq. Burada bir 6-7 dəqiqə vaxtımız var. 5 dəqiqə. Amma Allah hörmətli tamaşaçılar, mən deyirəm Zauru, qulağıma şahid olandan sonra bilmişəm ki, Zaur ən super aparıcılardan biridir, həqiqətən. Ki, yəni ona deməsən ki, bunu elə eləmir, yoxsa belə. Var olasın, alqışlarla hələlik deyirik. Qarabağ oğlan, dünya sənin nəyindir ki? Dünya sənin nəyindir?